nə yaxşı ki, mən Türkiyəm, Azərbaycan Türkiyəm. Qurulamışsa, təbii ki, bizim içərimizdə digər millətlərində nümayəndələr var və bu vətən hamımızındır. Və bu günləri hər kəs müharibə aparır. Hər kəsin içərisində bir müharibə olub var. Hər kəsin içərisində qələbə, bayrağını sancmaq istəyi var. Mən özüm həkiməm, yəni gündə bir 10-15 dəfə xəstəyəm, işləyirəm. Və bu günləri, təsəvvür edin ki, xəstələrim qadın deyir, mən yaxşı bilirəm, deyir, nə zaman olsa mənə də deyir, qurban olur, mən deyir, mən istəyirəm. Mən bu artıq millətin ucalığıdır. Ona görə mən bu vaxta qədər olan zəfərimizlə bağlı hamınızı təbrik edirəm, millətimizi təbrik edirəm. Bizim hamımız sübuto olundu ki, biz tövləşə bilirik, biz birləşə bilirik, biz siyasi cinahlarımız. Ola bilər zamanında elə görünər ki, ayrıldıq, qurulduq, yox, biz bir yerə gəlib, çəkişi bir yerə qura bilirik. Artıq Ali Baş Komandan başda olmaqla bütün deməli cinahlarımız aşağıya qədər, mən də daxil, məndən də bütün fərqləri bir yerdədir, bir hələfədir, ona görə ki, vətən davasıdır. Və ordumuza bunlar arzulayaq, ordumuza cəsarət arzulayaq, müdafiə nazirimizə, Ali Baş Komandana bu işi axıra qədər aparmaq təzmini istəyək, həm də təbii ki, böyük siyasətdir, güclər var, Qafqaz uğrunda döyüşən qüvvələr var. Və bu qüvvələr, bu erməninin arxasında duran Rusiyalı, bunu kilsə pıçıltı ilə deyir, açığı budur, Kremlidir. Burada milli dövlətin qurulmasını istəmir, burada qüdrətli Azərbaycan dövlətinin qurulmasını istəmir. Ona görə ki, qüdrətli Azərbaycan Türk dünyasının birliyi deməkdir. Qüdrətli Azərbaycan həm də Azərbaycan deməkdir, 50 milyonluq bir dövlət qurulmasıdır. Milli Azərbaycan dövləti həm də bu regionda söz sahib olmalı deməkdir. Və şükürlər olsun ki, nə əsrin əvvəlidir, Ağlan Osmanlı dövrüdür, nə də işğal altında olan Bakıdır. Şamiyanın işğalı da gedib. Milli hökumətimiz Tiflisə quruldu, Gəncəyə gəldi və sonra da mühafizəyə ilə Bakıya gəldi. Amma bir tarix deyələr, Məhəmməd Əbil Əsvədə rəhbərliyinə durur. Artıq qoskocaman Türkiyə var, aydın mövqeyini qoyur və qüdrətli bir Azərbaycan var, qüdrətli millətimiz var. Ona görə də çox cəsarətlə deyə bilərik ki, zəfər bizim olacaq, qələbə bizim olacaq, Qarabağı azad edəcəyik və çox böyük arzum var ki, sizlə bir yerdə bu illəri dünyanın o tərəf bu tərəfinə gedərik, amma cənnət küşələrinin işğal altındadır, birinci yay istirahətini Şuşada keçirir. İnşallah olar. Və bu bizim həm də bir cəmiyyət olaraq onun toparlanmasına bir güc verəcək ki, biz sahiblənməsək əlimizdən alarlar. Yəni, borçalı hərəkatı da yüksək alacaq, duman eləyirəm. Xırda duyğularla böyük yolları getmək olmaz. Xırda duyğular kənarda qalacaq. Biz bayraq sancmağa gedirik, biz var olmağa gedirik, biz mən varam deməyə gedirik. Ona görə də borçalı cəmiyyətin bu rəksiyyəti də mən baxıram. Cəmiyyətin tədbirlərində iştirak edən üzvləridir, fəallardır. Hər kəsə də bu işlə də uğurlar arzu edirəm. Saadət xanım yaradıcılığı haqqında təbii ki, Ərbəycəlar oldu. Kitabın redaktoru və hətta rəssam həm də söz filiqarı Ömər Qoçu olan da sizlər olan yerdə mənə demək çətin olar. Siyasət hissəsindən danışdım. Ancaq mən hər zaman bu avtoriyyədə demişəm, bir yazarın bir özünə baxıram, açıq dünyada olan, bir də yazısına baxıram. Valla mənim özümün dində iştahım bura qədər çəkir. Əməli ilə sözü vəqdətdə olan insanları sevərəm başımın üstündə, başımın tacıdır. Əgər sözü hecalar xətrinə şeirlər düzəldir, sonra da mənə sırayıb 100 dənə də oyunlardan sorularsa, onları kitam oxuyur. Kimliyini az olmayar. Niyə görə? Mən böyük Məhəmməd Hadini, böyük Füzulini, böyük Nizamini və öncə çağdaş zamanımızda böyük nəhəng bir Ramiz Rövşəni, Quruşad olsun, Zəlifan Yalıq olan yerdə, o sözləri ən yüksək yerə çatdıran yerlərdə xırda duyğularla yazılan şeyləri oxumaqda həvəsi deyil. Sadıq xanım, düz 7 ildir, 2009-cu ildə bir hərəkatdayıq, bir yoldayıq, Borçay hərəkatındayıq. Olmadan bir şey bulmaq istəyirik və qurduq. Orda oldu, hər zaman oldu. Orda oldu, gücü çatal oldu. Orda oldu, ürək verdi. Orda oldu, məsələn, qıraqdan söz gəldirənin altından vurdu. Orda oldu, şeirindən sözün dedi. Orda oldu, elin ucalığı haqqında, eli vəsb elədi, elatı vəsb elədi. Milləti vəsb elədi, yurdumuzdan əl çəkmədi, yurda səslədi. Əvvəllər miskillər çox idi şeiriyyətində. Deyir, ay, yasadır, sən Allah, bu şeiriyyətində ritmikdir, mən inqilabçı adamım da. Ritmikdir, mənə ruh versin, yatırma məni, mürgüləməyin. Və şeirlərində mən son zamanların inqilab romantizmi və el vurğunluğu, romantik duyğuları çox görürəm.
Ona görə təbrik edirəm. Və burada Səadət xanım cənazədə bu kitabı ilə yazmışdır. Həm də özündən asılı olmayaraq desəm ki, inqilabçısın, inqilabçıdır. İnqilabçıdır. 7 il sərasəri bir yolu gəlmək, usanmadan və nəfsi tox saxlamaq, heç kimin malına göz dikməmək, oradan buradan fırlanıb o işlər olsun, bu işlər deməyə adamlardan biridir və qürur duyuram ki, biridir və tox tutdu özünü. Doğrudan da buta adına, sövlük adına uyğun oldu. Və bu kitab da bunun yüz qablı hər şey deyir. Yüz qablı elə bir yerdən çıxır ki, ürəyimin bal xətəyi sözü birinci dəfə deyilir. Bilmirəm, başqa yerə istifadə etmirəm, faydik olaraq. Ürəyimin bal xətəyi bu eşqin, sevginin gücünə bax ki, bir ürəkdənə qədər şeylər yerləşər. El sevgisi, millət sevgisi, vətən sevgisi, yurt sevgisi, kəndinin sevgisi, bəşəriyyət sevgisi, insanlıq sevgisi. Ona görə Sadıq xanıma bu kitabı nəsbəti ilə təbrik edirəm. Elmə Cəlaloğlum bu nəziyyət var üstündə təbrik edirəm və təşəkkür edirəm. Nəziyyət alıq edirəm. Qoşulub, doğrudan hər yerində bunun izi var və istəyirəm ki, sənətkar əlinə çıxmış, böyük ruhani bir dünyanı bura gətirən, sevgi ilə yoxlan bir əsər qoyub ortaya. Başqa cür olsa, biraz əsit olar. Bu sözləri deməyə inanmaq olmasın. Ömər Qoşuya təşəkkür edirəm. Və sizlərə təşəkkür edirəm ki, bu günləri bizim Səadət xanımın başına yolunsuz. Onu sevindirmək istəyirik. Allah cəhəmini sevindirsin. Millətimiz sevindirsin. Elimizi sevindirsin. Qoşal elində 12 illər var, yox olsun. Və biz de onları bizə oradan-buradan baş atanların da cavablarını həm sözümüzlə, həm də əməlimizlə, həm də işimizlə, fikrimizlə təbrik edirəm Səadət xanım. Oğlan olsun. Ol olsun. Valla bir nəfər, bir deyəcək bir dolar başlı olaraq bir tədbirdə dedi ki, cəmi 40 yaşı var. Dedi ki, mən 17-ci kitabım çap olunur. Biz neçə yaşında olacaq? Biz təəccüb edəm. Yəni, kitab elə bir şeydir ki, sən onu 17-ci kitab edilsən. Yəni, az olar, özəl olar. Əgər bu aforizm tapılır, yəni, mən bu hər zaman istifadə edəcəm. Bu kitabın içərisində Elat bayramının mükəmməl bir rəsi var. Elat bayramının çağırış var. Elat çağırış var. Və bu artıq belə götürək ki, bu bir tasmanlaşan bir şeyin bir olur. Müsaadət tanım başlayıb yazmağa. Elat bizimdir. Elat hamımızdır. Elat Türk millətimizdir. Elat coğrafiyada Qafqazda hər birimizindir. Elatlarımız çox olsun. Elə qalxanlarımız çox olsun. Qələm it olsun Səadət xanım. Canı sağ olsun. Çevrə də zəngin olsun. Bu yolda da yormazlıq arzuluyorum. Can sağlığı arzuluyorum. Sağ olun. Təşəkkür edirəm, Zaman bəy. Çox mənə tərif işə görə. Deməli, bunu bir əlaqə olaraq mən deyim. Dünən bir bəqlə ötüşüm olur. Anliyyətisi inşallah bir yoxdur verəcəklər. Orada bu, hansıqlarla bağlı bir fikir söyləyəm ki, bizdə son zamanlar baş verən bir yeri bunu deyir ki, həm də bizim harada problemimiz var, hansı bölgədə problemimiz varsa da, harada da olmamızdan asılı olmayaraq bizim hamımız qalır. Bəli, biz bugün Qarabağlıyıq, hər birimiz Qarabağlıyıq. Uğurlar diləyirəm ordumuza və sizin hər birimizə uğurlar diləyirəm. Əbu Həsən Bəhmaniyar buyurur ki, əgər bir şey mövcuddursa, deməli o xeyir, o yalnız mükəmməl olmadığı halda şəhərdir. Və hesab edirəm ki, Səadət Tutanı da bir mükəmməldir. Elə də onun yaradığı mükəmməldir. Səadət Tutanı yaradığı çox şaxəlidir. Orada mütlər qalar. Orada vətən pərvəri görüsündə olan kifayət qədər onun şeirlər var. Bu təkcə Borsalı həsr olunur, Borsalının ayrı yerlərinə həsr olunur, Borsalının o göta qulaqlarına həsr olunur. O eyni zamanda Qarabağın müxtəlif bölgələrinə həsr olunur və Qarabağın problemləri qabardılır. Eyni zamanda Göyçəyə həsr edədik bir neçə şeirlər var və üzünü dağlara tutur, amma Göyçənin dərdini deyir. O zamanlar mən Borsalıda yaşayırdım, deməli 90-cı yıllərdə, 90-cı yıllərdə Göyçədən ki, o partasiyalar başladı, onda belə bir bayan yazmışdım. Əzizim Göyçə mənimdir. Göyçəkdir, Göyçək mənimdir. Mən Göyçəni dərd elədim, dərd dedi Göyçə mənimdir. Tanrıza burada arzulayıram. Səadət Tutanın həm də sevgi şeyləri ki, bayaq edərdi. Sevgi çox gözəl bir şeydir. Bu kənardan baxanda bir zamana öz düşüncəsinə uyğun baxa bilər. Ancaq sevgi Allahın yaratdığı ən ilahi hisslərdən biridir. Odur ki, Allah buyurur ki, insanlar bir-birini sevə-sevə, əslində məni sevmək üçün məşq edirlər.
Bax, insanın sevməsi birinin sevməsi o qədər gözəlir. Deməli, Səadət xanım şeirindən bir şeydir. Səbrin medalı, dünya medalı, hədələr, qorxular, barını yardı. Kümə dala gedim, bu nə diyardı, ədalət görünmür, xanı yox edir. O vurur, bu vurur, burha vurdayam. Çatıldın, talandın, çalda xaldayam. Ya rəb, kərəm eylə, görünə xaldayam, qutayam. Gizlənin danı yox edir. Amma bugünkü hazirə göstərir ki, həm də gizlənin danı var, özəl danı var. Amma Səadət Qutar bu prosislərini söylüyür, bir adı günə kimi həmə bax, onları deyirdi ki, bu 25 il, bu nə uzun çəkdi, bu az qala bir ilginin yar ömrüdür. Amma artıq biz ona yar çatmış, Səadət Qutar eşq olsun. Deməli, Hegelin belə bir fikri var, deyir ki, mifləri ədəd diləmək olmaz. Əksinə, yenisini yaratmaq, hətta ağlı mütabakasını yaratmaq lazım. Mən bunu nəyə görə deyirəm? İndi sözü bizim çox dəyərli bir əziz dostumuza, qardaşımıza, həm də abimizə verəcəyik. Bax, kitabı ədəyəmizdən hafizəyəm. Deməli, o, onun yüksək peşəkarlığından, sənətkarlığına gələn bir şeydir ki, onun qoyduğu nöqtənin belə mənası olur. Mən artıq bir şey deməyəcəm. Bu, elə bunu özü tərif etsin, özü tərifləsin. Bəyət edin, Azərbaycan Əməkdar Memarı, Memarı Xanamcədi Ömər olsun. Buyurun. Valla burada iştirak edəməyən özü boş bəşikli. Ömələ, buna görə ki, Səadət xanım, sonra da yedikimiz Xanımlar xanımının məclisidir. Və burada əyləşən insanların bir rəssam gözündən, bir memar gözündən baxan laham gözəldir. Nə qədər gözəl xanımlar, nə qədər kişilər burada aksaqlılar əyləşirlər. Əlbəttə mən xoşbaqdan özümün xoşbaq hissəliyət ki, mən Səadət xanımın kitabına, əsərinə bədii tərkibat vermişəm. Bu mənim rəssam düşüncələrim deyilər, rəssam əhvalı rüyəm. Məsəlində, Səadət xanıma kitabına bədii tərkibat verməkdə ilk öncə bir şey demək istəyirəm sizə. Mən mimarlıq fakültəsində daxil olanda elə bilirdim ki, dünyanın ən əbədi bir sənədinə ayaq qoymuşam, sahəsinə ayaq qoymuşam və əbədi mimarlıq deyəndə mən misal ehramları və böyük qalalar, təsirlər və s. və s. mənim gözüm qabağına gəlirdi və fikirləşirdim ki, belə bir sənədin yolcusuyamsa, demək mən adımını əvvəlləşdirə biləcəm və ürəyimdən keçən arzularımı daşa kərtəcə çevirməklə bir nədə bir iz qoyub gələcəm. Amma yaxınlarda da son illərdə belə bir vətən dünyada gedən bu kataklizmalar, burada gedən təbii hadisələr, hadisələr, o tsunamilərdir, zəlzələrdir. Ondan sonra məndə belə bir düşüncəmdə bir təlatım yarandı. Fikirək gördüm ki, o dediyim, düşündüyüm əbədi hesab etdiyim və ömürlük insan ömründə əbədi olacaq abidələr bir anın içərisində, bir selin qabağında, bir zəlzələrin qabağında yerlə yeksin ola bilərmiş, yəni biz böyük bir dağlanın, əgər dağlanın hündürlüyü 50-60 metrdirsə, bunu yuva parasıdır. Amma qalan, qalan səndər söz edilmiş. Kiminsə evində bir kitabda bir kəndə sözü qalacaq. Söz ən qüdrətli, ən əbədi, ən hörmətli, ən ləyaqətli bir əsərdir. Səadət xanım bu əsərin yaradıcılarından biridir, borçalı gözəldir və Səadət xanımın mənə həsr etdiyi bir şey var idi. Hazır ki, eşq Allahın gözəl payı, misal dəmi bayram ayı, uçub könlümün sarayı, mimar olub yaparsam. Valla bu sözləri oxuyandan sonra bu iş, bu sözlər, bu şeyin həmişə mənim içində elə bir tərpənir deyil, içimə bal sürülür. Amma Səadət xanımın
Ola bilsin ki, borçalının hər bir, hər hansı bir üzdə olan, özünü borçalara hesab edilir. O bilsin, borçalıların belə bir xasiyyəti var ki, ola hamısı özləri qəhrəman hesab edirlər. Qəhrəmanlarla hər hansı bir borçalı övladı, borçalı oğluna deyə bilər, deyə mühbət elə bir insan. Amma çünki bilirdik ki, Saadat xanım sözünü qızıl-qırmızı adamın üzrə deyən xanımdır. Və deyil də, hər kəs onun sözünün qabağında necə deyərlər, duruş tuta bilmir. Onun bir növ, həməşə belə bir sözü var, deyək ki, mən nə xana baxıram, nə sultana. Lazım olan da sözümü deyək. Bəli, mən bir də fikirləşdim ki, mən nəsə bir hərəkətimlə, davranışımla bir dəfə Saadat xanım, Gözəl xanım qarşısında öz borçalı borcumu yerinə yetirəcəm. Və bir də mənə xahiş edək ki, yəni bir kitabım var, ona görə ona özün familiyası Ömərova. Ömərova deyilsin familiyası xanım? Hə, ona görə... Ha? Atan adı Ömər. Ki, bəs mənim kitabıma bəlli təhsilat verilməyə xahiş elədi. Mən də qarbət edək ki, onsuz da mən gözəllər qarşısında o qədər ötürüşü sonradan deyiləm. Tez razı oldum. Nəsə... Bərdəm yoxdur. Hə, çox da bərdəm yoxdur. Amma nəsə bir sələnkarlıq yüzündən, nəsə sələn başında qarşı olan bu vaxtda ikinci dəfə demək mənə. Kitab çapdan çıxdı və Saadat xanım məndən küsdü. Çünki o mən yerdən küsənlər bir məsələdə qalqaraq küsdüyü bir icra deyil, aşırından küsmüş. Allah rəhmət eləsin Vaqifə. Amma şair dostum, Borçalı'nın şair oğlu, Gövşən Nəsib oğlu, məni başlığıma fikirlər üstündür. Xanımın anına, onun köyündə o misili, o ağrı ağrı çatmaq üçün dedi ki, qardaşım, bu Borçalı'nın üçün gözəl butasıdır və onun qarşısında insanımız boşa edir. Sənə təkib edirəm, gelirsən, xanımın əlinə ötürsən, mənim istəyirəcəmdən bir yerdə. Və bundan sonra xanımın bütün arzularını yerinə yetirsək. Əlbəttə, mənim yerinə yetirəcəyim arzu yenə deyirəm. Başqa sahələr ola bilməz. Memarın hədiyyəsi, memarın əməyi və yaxud da ki, özünü təmizə çıxartmaq üçün elədiyi hərəkət bir el kimi olardı. Bir saray yaratmaq olardı, amma sarayı Utanın özü yaratmışdı. Utanın sarayı var idi, Kayeza sarayı var idi. O sarayı yalnız kapının karşısına gəlib diz çövmək lazım idi və mən o diz çövməyə hazır vəziyyətdə olarkən məlum oldu ki, xanımın daha bir kitabı Işıq Gülünü görməyə hazırlaşır. Deməli, İlbəy Cəlaloğlu bütün bu əziyyəti, bütün bu ağırlığı çiğninə götürübdür. Və bir daha öz Borçalı minnətdarımızdır, həm ki, Borçalı cəmiyyəti bu işin arxasında möhkəm dayandı, işin yükünü Çinlə götürdü. Başda Zərifən bəy olmaq şərti ilə, onlara da minnətdarım bildirirəm, sağ olsunlar. Bu gözəl xanımı neyiniyim, necəliyim deməyə qoymadılar. Və deməli, bu kitab bu araya ərsəyə gəldi. Bu kitabın adını, bayaqları Zərifən bəy çox gözəl qiymət verdi. Səndə və bu təşbih heç zaman heç yanda işlənəmirdi. Ürəyim bal pətəyidir. Yaxşı sözdür. Elə şeylər namısı bal kimi süzülür. Damla-damla. Müxtəlif səkildə olan şeylərdir, amma hamısının birləşdirən bir qayə, bir ruh. Ara xətti kimi keçir, axırıncı çətirə qədər. O, elə xalqa, millətə, ədəb ərkanına, onların bütün folkloruna, onların zəngin ədəbi hisslərinə aid olan şeirlərdir. Mən sizin baxınızı araşmaq istəmirəm, siz o şeyi kitabları alıb oxuyacaqsınız inşallah. Amma mənim fikrimdə bizə bu idi ki, deməli, Saadat Buta köhnə bir neft lampasının yanında yazır şeirlərini. Amma yanan lampa deyil, yanan Saadat Buta'nın ürəyi, Saadat Buta'nın özü. Əlindən dəsmal, bu tərəfində şeirlər,
və ürəyinin üstündən bağlı, bu da bağlı rəngində olan bir fon. Bəs, və deməli, içəridə olan illüstrasiyaların kimi bilirsəniz, bunların hamısının bir yolda çox gözəl deməli, adlanır. Məsələn, yazır ki, üzüm dostlara, üzüm göylərə, üzüm Allaha, yəni üzüm, bax belə, bax belə bir gözəl-gözəl deməli, şeylər var, müraciətlər var, bax o müraciətlər də mən də bədii cəhətdən açmağa çalışmışam. Və bir sirr də sizə açıb, deməli, Allah rəhmət eləsin, Zəlim xan Yaqub torpağından olsun. O bir də bizə evə gəlmişdi, gəldi, gördü evdə 4-5 saz var. O sazın biri deməli, qoşalı sazdır, biri 11 simli tabar sazdır, biri özbək rubabıdır, bizi türk sazıdır, biri qazaq tanrıdır və s. Mələr qurdu və s. O dedi ki, qardaşım, bir hava çala bilərsən, mən Sadat xanımın ən çox sevdiyi o xan havasını çaldım. Biz Sadat xanımın yeganə oyun havası, ağır səngi, qorçalı xanımın onun gözəl olur. Mən qanı çalıb qarından sonra Zəlbim mən deyir ki, Ömer məndir, mən niyə kimi gözlə öyrənməkdir mənə daim Aşıq Əmrənin təbirincə Həzrət Ömer deyərdir, Həzrət Ömer. Mən bilirim ki, sən memarsan Azərbaycanda az çox tanınan memarlardansan. Amma bu sazlar, bütün şairim, mən sənə bir sir açmalı, siz mən əslində aşıram, mən boş vaxtlarım imanım. Amma mən xoşbəxtəm ki, bax bu gözəl imarətdə və bu gözəl dərgahda, mən dərgah deməyə yersiz demirəm, çünki burada, burada səmətlığım olubdur, burada Suyun Arif olubdur, burada Osman Sarıbəli olubdur, mən Osman Sarıbəli burada görüşürəm. Hüseyin olub və s. və s. bizim gözəl. Burada elə bir qarqeylər olub ki, mən onların ruhunun nəfəsini bir də istəyirəm burada. Amma mən bir də ona görə xoşbəxtəm ki, bax bu ibadətgahda, bu dərgahda bir memar olaraq çıxış edirəm və Səadət Otanın kitabını tutmuyuram sonra. Buyuram. Və sizə də bir şey bildirmək istəyirəm ki, mən hələlik Azərbaycanda yeganə memaram ki, eyni zamanda Azərbaycan yaşlar farkındır. Və sağ olun. Sadat xanım, kitabınız mübarək olsun. Sağ olun. Sadat xanım, o ruhunuz, o eşqiniz, o gözəlliniz heç vaxtı fərq eləməsin. Ömrü boyu sizinlə davam eləsin. O ürək, böyük ürəyiniz, eşqlə ürəyinizdən ki, o bal, pətəyə olan ürəyinizdən süzülən bu kəlmələr daha da çoxalsın. İnşallah, arzu edirəm, əlbə də Zalıqan bəyin çiğnində qoyuram. Niyə ərkən qoyuram ki, inşallah növbəti kitabını, bizim təqdimatını Şuşa deyilir. Ömer Ali, çox təşəkkür edirəm. Çox güzel bir kitabla davet edilmiş. Çox güzel bir kitabla, çox güzel ağırlar davet edin. Sən de mən demədim, qeyd eləmədim, deyim ki, onlar mənim bilmədiyim sahə yoxdur. O həm də həm güzel şair, həm də güzel nasibdir. Həm də bütün oxumur səsələrini, oxudan sonra sonra. Şey, yox, deyirəm. Yox, bu da əsr bu şeyini deyirsin. Yox, deyirəm ki, Ömer mənim şeylər var, daha da güzel nəsir var. Nəsir də var, hə. İndi bizlər buradan baxıra maşallah, amma hər adamdır, bunlardan bir danışmasa olmaz. Qadın baltalar özürlərlə bunlar. Ona görə xahiş edirəm, nə belə ki, çıxışlarda, yəni, növbəli çıxışlarımızın çıxılaması üçün gəl belə danışıqlar. 3 dəqiqə, ötəndə 4 dəqiqə, o tərəfə keçmək. Mən hesab edirəm ki, hamının dediyi təxminən bənzər olaraq görürlər. Sadəcə bu tayla bağlı fikirlərimizi ifadə edək. İmkan varsa, bax, ondan bir bəndi, iki bəndi, bir şeir atlayaq və belə də bugün utanın bir gününü tutulaq. Qanında həsrətin var cığırları, ayrılıq ömrümü eyləyim yarı. Nə eyləyim ay eldə haqqı memarı bir buta yaradı, yurt naxışında. Görün, buta nə cür təsir edir? Gerçəsən deyir ki, kitab birinin digərinə vəsiyyət edir. Əslində bugün dünyada qala biləcək insan yoxdur. Qala bilən bir varlıq var, uca Allahdır. Amma bu kitablar, nə qədər dünya var, kitablar qalır.
Bax, bu mənada Gerçənin fikrinlə mən tam razıyam və bizim burada çox dəyərli bir şəxsiyyət əyləşibdir. TNK ilimləri doktoru, professor, bir çox xarici universitetlərdə Tarix Akademiyası adı almış, Borsal Cəmiyyətinin İdarə Heyətinin üzvü, hamımızın çox sevdiyimiz həm də Qarabağlı Elman Əliyev özünü. Amma mən onu çəkişimi çox işlədirəm. Deyir ki, ağlamaq üçün də könül xoş gəlir. Misal, bizim könlümüz çox xoşdur o Qarabağ məsələsində. Mən bəlkə bir o hadisələr başlayanın bəlinə ürəkdən gülməmişəm, nə də ürəkdən ağlamamışam. Amma dünəndən bəri onu mən sevinç göz yaşları ilə qarşılamışam. O nə ilə tutaracaq, o hələ bilinmir. Bilirsiniz, mən niyə deyirəm, nə ilə tutaracaq. Amma hər halda o çox gözəl başlanmışdır. Çox gözəl başlanmışdır. Və indiyə qədər olan bizim prezidentimiz də onu çox gözəl dedi ki, ən böyük qələbədir bu. Ermənilərin də ən böyük mənubiyyətidir. Bu belə də olmalıydı. Mənə yaxşı tanıyanlar bilirlər ki, mən heç vaxt buna şübhə eləməmişəm. Həməşə, çox adam var ki, inanmırdı da, vəziyyət edir ki, inanmırdı ki, biz. Həməşə mən, yadınızda varsa, mənə tanıyanlar, demişəm ki, ermənin heç bir haqqı yoxdur. Və sizə bir şey də deyim, bizim Qurban Pirimov, Qurban Pirimov çox böyük musiqiçidir, səhkə tarçalandır. Qurban Pirimov bir dəfə Şuşada məktəblərlə görüşüb. Görüşəndə o tarı götürüb çıxıb səhliyə, tarı başlayıb kökdən salmağa, kökləməyə demədim, amma biz kökdən salmağa, sonra başlayıb çalmağa, görür ki, əlbət ki, heç bir şey alınmaz. Onu mənə o məktəbdə olan şagirdlərdən birindir, bizim alimlərdəndir. O danışıb, o üç gözüyle görür söhbəsi. Və cəmaata deyib ki, uşaqlara, heç vaxt köklənmə şansı danışmayın. Görürsünüz, mən deyib, yaxşı tarçalanam, amma çala bilməliyim, çünki tar köklə diyorum. İndi Səadət xanımın bu məclisinə gələndə biz çox gözəl köklənmişik, o da onun xoşbəxtliyidir. Zarafat duyur ondan Səadətdir və bizim ən gözəl naxışımız olan Quta adını da öz üzərinə götürüb, təxəllüs kimi. Və mən onu da deyim ki, bu iki adı ikisi də ona çox yaxşı yaraşır. Mən bir şey də deyim sizə. Demək, bizim çox gözəl, bizim poeziyamız dünyada birincidir, mən heç ona şübhə eləmirəm. Amma çox gözəl, dünyada olmayan, tayı bərabər olmayan xanım şairlərimiz də var. Məhsəti xanımdır, digər xanımdır. Mən qəşdən hələ Natəvanın adını deyəcəm, demir. Və bu qurbuna ki, yığışmışıq, qurbun adını daşıyır, Natəvan xanım, xan qızı. Mən onun bizə məhdudiyyət qoyduqda danışqaqlarım. Onun iki misrasını deyəcəm. Deyir ki, ya təbib adını tərk ilə təvafət etmə, ya mənim dərdimi tap gör, niyə tüqyan etdim. Mən həmişə deyirəm ki, Nasibanın bu misraları birbaşa Füzulinin şeirləri səviyyəsində. Onu da başqa cür yazmaq mümkündür. Uzaqanın kitabına ki, ad qoydu. Bayaqdan bəri mənim dostum, tələb yoldaşım Ömər çox gözəl olub, şurada adı. Kitabın adını qoyub. Baş dedi ki, siz mən ömür boyu ilə arvatıdan buradan tapanmışam. Yaxşı yaxşı, hava xoşum. Elə o ad göstərir ki, bir də mən o kitabda gördüm, bir Borçalı haqqında yazdığım şey, çox dərəcə gözəldir. Bir də Dədə Cəmal haqqındadır. Cəmal müəllimlə mən çox yaxşı tanıyıram. Yəni biz həmkar olmuşuq, bir yerdə işləmişik də.
Orhan da çok güzel şeylerdi bu. Bizim hanımların o hanımlığından doğan şeyler. Saadet Hanım'ı ben bu cemiyette, bu Borçal cemiyetinde ben size diyeyim ki ben çok cemiyetleri, çok farklı akademiyalarını diye ama ben bunu samimi kalpten diyorum abi. Bu cemiyetin iclaslarında olanda ben özümü çok yakışı hissediyorum. Çok doğman bir yerde olduğum gibi hissediyorum. Onun da sebepkarı bizim Cahitkan Bey'di. Ve burada olan yoldaşlarımız bizim. Bilirsiniz diye. O şahı ben onu bir neçe de edeceğim ama tekrar olsa da bir de diyecek ki Borçalı cemaatı bu Türk ruhu ortaya çıkıyor. Bunların o kadar folkloru, o kadar zengin, o kadar güçlü ki gördüğünüz de Ömer Mehmet Berdi'ye güzel danıştı. O ile böyle diyor, o dili, tefekkür vasıtası olan dili azametidir ki o dil bizim Borçalı'da hükmürevandır ve bu hanım, bizim hanımımız o ruhuna, o Türk ruhuyla milli ruhta yaşayan bir adam. Ve ben yine diyorum, ben çok hem şey inanmışım, intisayla bir riyallaşıp gelip bu kalabeyi ben sabırsızlığıyla gördüğüm bütün halkın işleri, o yüreğinde olan ağırlık, acılık hamsi onunla gelecek. Ona hiç şüphe yok. Ben yüce şeyden nigaranım, o da bilirsiniz, hiç adını da demeyeceğim. O olmasa, tahminen bizim Müdafiye Nazırı Gözel dedi ki, bir haftaya biz bu meseleni tam halledebiliriz, tam halledebiliriz. Onun göre ben arzu ediyorum, az da yardım açmışım. Gözler de size. Cemal Hanım çok teşekkür ederim. Türkiye konserinin de sonu 19 dakikalarında Fransa'da öyle bir vaziyet yaranmıştı ki bir Napolyon'un meydana çıkmasına ihtiyaç vardı. Ama bunun Korsika'lı Bonapart olduğu sırf tasarlı. Ama orta bir Napolyon sipariydi. Bunu ben neye göre diyorum? Bu Tarlin ifadesi de ne yapalımdır? Demek Borçalı'da bilirsiniz de aliler, şairler kifayet eder idi. Onların içinde bugün de hemen o dövrün adamlarıyla diyorum. Bugün de yaşayanlar var. Allah'ın da can sağlığı için dünyasını değiştirmiştir. Allah rahmet eylesin. Ama orada bir boşluk var idi. Bazen tutalım ki Abbas Abdullah var idi, Zahmetan Yavuz var idi, Aydas Coşkun vesaire vesaire adlarını çekmek var. Ama bir boşluk var idi. Bu boşluk bir buta boşluğuydu. Ve buta hansısa bir hanım şairin içinde bulunmalıydı. Bu da geldi Saadet Hanım'ın içinde bulundu. Ve öz demişler, Saadet butalaştı. Ve bir Saadet buta meydana geldi. Ona göre bizim onu hamd, bak o bizim hesap edildiğimiz tahtemle böyle diyordu. Klasik bölgünün geldiğine göre. Onu hamd sosyal. Demedi, fikir verin. Kalbim tek borçlanım paralanıbdır. Derbendim, Tebrizim paralanıbdır. Derdim düzüm düzüm sıralanıbdır. Doğranıb ciğeri, parası kalır. Göyçədir, Şuşadır səkilməz lazım. Düşmən əlindədir Kəlbəcər, Laçın, Zəngəzur deməkdən qalmayıb üzüm. Yarasız qəlbimin harası qalıb. Borçalıdan oturub bütün Türk dünyasını, böyük Azərbaycanın coğrafiyasını izləyirsən. Çox təşəkkür edirəm. Və o dövrdə Süsü Bəri, Sadıq Tutana təşkilə məndən də çox tanıyan, ömür boyu bir dənələrə getdi, ayaq asmış, bir yerdə ayaq asmış. Həm də bizim əziz dostumuz, qardaşımız, böyükümüz, Röşən nəsli oğlu, şair qardaşımız. Mən hesab edirəm ki, Röşən müəllim adam tanımasında fərqli şeylər ortaya qoyanda fərqli şeylər deyil. Olur, böyle şükür. Dövbe, ben 67, 68, 69 yaşında yaşadım. O vakit Kürdistan'ın büyük yaşayan ve bir ismiyle dünyasını değmiş, değişmiş yazarlarımızın ekseriyeti o vakit bir gazetimiz var bizim Sarı Kürdistan adlı. O gazete borçluyum. İster çıkardık,
o zaman dilimle danışırım, mərkəz konferansı gecənə Gürcüstanda yaşayan Azərbaycanlıları gecənə gəzəsiydi, amma hər rayonda da bir rayon gəzəsi vardı. Gəzəti nə redaktor Süleyman Abdüyev, Muradov bayıq bir dəfə, o gəzəti çox gözəl bir ənənəsi var idi. Hər ay, ay bir günü Çeşmə dərnəyi adlı dərnəyimiz var idi, o dərnəyə fəaliyyət göstərirdi və ayda bir gün bir şey o dərnəyin rəhbəri əvvəllər Qaçaran kəndindən bir Vəli Əliyev var idi, Vəli müəllim, Allah rəhmət eləsin, çox gözəl bir insan idi, çox gözəl bir kişiydi. Həm qəzətdə Ədəbiyyat İncəsənət və Mədəniyyət Şöbəsinin müdürü idi, həm də o dərnəyi aparmaq o kişiyə tapşırmışdı. Kişilərində o da cavan bir oğlan idi o zaman, bir 35 saat yaşı olardı. Amma biz uşaq idi, 16, 17, 18 yaşında uşaq idi. Hər ay bəzən elə olurdu ki, ayda bir görüşüydü, ola bilərdi ki, bu ay mən getmişəm, gələn ay işim oldu, gedə bilməyərdim. Amma elə vaxt olmadı ki, bir gün də olsun, bir dəfə o dərnəyi buraxmalı səadət Allah. Allah rəhmət eləsin, atası var idi. Mən onu çəkinməyən rəhdən deyirəm burada. Əyərim bir də kişəsdir, biraz əyərim çəkildi. Amma o kişi çəli əlində, əsafərində cavan bir uşaq, 16-17 yaşında, 18 yaşında hər deməraydə bir dəfə hər dərnəyə atasından bərabər gələrdi. Səadət, indi hamı səadətlə danışır, indi hamı səadətlə görüşür, indi səadət hamı bağına basır, indi səadət. Hamı üçün səadət belə açıqdır. Amma o vaxt səadət, mən sizin hamınızı inandırıram, bax, o gəlib o dərnəyə gəlib, gedincə qədər orada bir iki şeyini oxuyardı, başını qaldırıb bir adamın üzünə baxmadı. Və heç kimi də cəsarət çatmazdı ki, səadətə nəsə bir sürü peşinə alır. Qaşdı qabağlı, indirmək, qeyri-mümkün idi, söylədiyində qeyri-mümkün idi. İndi amma başımızın tacıdır, onun yaramsılığı haqqında, gözəl şeylər haqqında, kitablar haqqında hamınız oxuyursunuz, oxumadığınızı da oxuyacaqsınız. Mən bu barədə danışmaq istəmirəm. Üçün də yox, dərdən bilmədim, gəlmərəm, valla. Bilmədim, mən bilmədim, belə iş olurum. Özüm bilirsən ki, mən bu görüşlərdə çıxış eləməyi sevmirəm. Neçə dəfələrində söz verim, heç mən valla danışmaq çox olsam da. Yəni, üstün çəkmişik. Orta mədəfdən imutda, bu heç bir qanunla iddia sapa yatmırsa da bunun adı, bunun adı ayrı bir şey olmalı. Ben onu şey edebilirim. Ama orada güzel fikirler var, onu beğenirim. O bir yaratır bir şey. Ama şey edeyim. Bu da bir çarpa şehir okudu. Vallahi cim oldu tepeme, kalktım dedim ki, bu nerede yazmışsın, şimdi sen diyorsun, bu şehir yazmışsa şeye yazmış. Sen hiç bunu bilmiyorsan bu nedir, niye yazmışsın? Bunlar çarpıştık, vuruştuk, bu gayetti. Dedim acaysan bu yolu tutup çeksen senden şahit de olmayacak. Orada bize imkan verir. Yine derem, Allah rahmet eylesin. Yarım elime. Birimiz bir şey olursa o birimize söz verir ki bu tarih dedi. Bunu beğendiğin değil, beğenmediğin değil. Hoşuma canan cehetin elini, canan cehetin elini. Ben de kalktım bunu benim kendilerini. Bu kalktı anlayan dedi ki, sen hiç görürsen ben senin acınla şair oldu gördüm. Her zaman çeşitli geldi, hoş. Doğrudan öldü, doğrudan hemen var. Benim acınma şair olan kız adlı bir şey yazmıştı. Şimdi o gün müdürü de okuyormuşum. Saadet sana uğurlar demirim de sen o uğurları, çığırları, hamsını gözel adına, sanına kesipsen neye nail olmaz ki bunların hamsına nail olsan sen uzun ömür arzuldu ya. Neye nail ömür arzuldu. Uzun da diyen de çok uzun da istemiyor. Bin yıl sonra yarmadı. Ama şerefli yaşı sen kere bile şerefli de devam edemeye kavga ediyorsun. Ben sana
deyim ki, Rövşən müəllim həm də ədəbiyyatçıdır, gözəl müəllimdir, onun bəlkə də yüzdən çoxdur şagirdlərini sayır. Həm də çox gözəl, mən ona həmçə deyirəm ki, sən gərək bu sahəyə görənin çox gözəl tənqidçi çıxarırsan. Hesab edər görə həmdə hədəmən olmalıdır. Mən bunu çox doğru deyirəm və bunu məhzələyəm. Mən həm də sizə deyim ki, o Mehrab bəy əsərinin iki redaktorlar, onun gözü də yenə Rövşən nəsib olunur. Hətta Zəlifən yarın o da bir çəkifarda səhv edəməz redaktorlar olunur. Yəni, dediyim o düşür, mövzuya elə belə xarakatın qalmasını yanaşır, tənqidi yanaşır. Və nəhayət gəlirik yenə bizim kutamızın üzərinə. Hətta nə edəsin söz ağlayanda? Qələmin titrəyir söz ağlayanda. Dost qəmgin olacaq sizə ağlayanda, bilirəm, güləcək, düşmən bu yerdə. Ona görə bizim həm də bu işlərimizlə bağlı olduğuna görə, elə bir əzaqlıq onu Allah həmət etsin, bugün yazıqdır. Həm də bizim bax, bugün günündən bağlıdır. Qəmgin olmaq olmaz, ona düşmən gülər. Balaca uşaq edim, Allah keçənlərə rəhmət eləsin, mənim rəhməti böyük daimin toyuna görün, açdırı, gözəldir, nurani gülərdir, mən atam başıqdır. Deməli, babam, deyir ki, yox, bu toyu əzaqın mükəlli var etməlidir. Onda xanımlar da zaman olan edirlər, kulaşıqda səsi var edir, əhmətlik. Bax, bir yerdə gəldilər, mən dayanım toyuda iştirak edəcələr, bir gecədə əmin evində qalmaq. Allah hər kəsindən rəhmətlik. Və gün, bəli, onun yetirməsi, bütün mənalarda yetirməsi, həm ruhları, həm aşkı yetirməsi, uzun müddət ki, bu zamanda da çıxarırsınlar. Biz demək olar ki, 36 ildir tanışıq. Bu 36 ilin 25 ilini aşıq dəli mənsindən var. Qarış-qarış haralara getməmişik, haralarda olmamışıq. Və bu yoldaşlığımız bizə çox şeylər öyrətdi, çətinliyi öyrətdi, dostluğu öyrətdi, bölüşməyi öyrətdi bir-birimizdən nəyisə. Və mən bu illər ərzində yoldaşlıq etdiyim yerlər ərzində heç zaman bir-birimizdən incimədim. Sözümüz çək gələndə olurdu, amma heç vaxt qəlb incikliyi olmamışdı. Hətta bizim bu dostluğumuz, bu görüşlərimiz qarici ölkələrə belə getirir. Heç vaxt bir-birimizdən incimədim. Və hər zaman bir-birimizin yolunu tutdum. Bir tükə çörəyimiz olanda tutayla, o bir alma olurdu, biriniz, mən Nigar rəhmini də gördüm bayaqda. Qarış-qarış gəzdiyim bir alma olardı və bu qızlar arasında, bu pəri qızları arasında o almanın neçə nəfər idisə onların arasında bir-bir bölərdik. Yəni, o cürə yoldaşlarımız olurdu. Və Aşıq Pəri Məclisdə Saadət Tutanın, bünövrəsi Saadət Tutanın elində bulundu. Və Nadiş Batununla Saadətin dostluğundan yarandı. 70 yaşlı Aşıq Sonanı görəndən sonra Saadətin evində ilə oradan Aşıq Pəri yarandı. Və Nadiş Batun dedi ki, ay Allah, gör nə qədər pərilər var, gör nə qədər tutalar var, gör nə qədər sonalar var ki, belə bir gözəl məclis yarandı. Və mən Saadətdə həyatda uzun ömür can sağlar dedim. Və çox sevindirici bir gündə, şad bir günümüzdə, ürəyimizin açılan bir günündə onun kitabının təqdimatına yığılmışdım. Saadət xanım, sənə can sağlığı arz edirəm. Saadət deyir, həsrətim var. Həsrətlərim becərim. Bölünürəm, öləmürəm. Nə dəhşət. Çeynirəm, udan birəm kədərim. Nə dəhşətdir. Bilən birəm, nə dəhşətdir. Duş oluram, bəzən odlu baxışa. Qaynıram, odum, oda qarışa. Oyar salıb məni yaman qarışa, deyirsiniz, sevən ürəm, nə dəhşət. Saadətdim bu talaşlı yaddaşım, göz-göz olub göynədikcə yurtdaşım, yanağımdan yandıranda gözyaşım, öz əlimlə siləm ürəm, nə dəhşət, nə dəhşətdir, biləm ürəm, nə dəhşət, var olsun. Yəni, bu,
edərkən eyni zamanda şiir də əsər deyir, şiir təbii deyir. Demək, şiir sırada bir yazılar deyirlər. Hər sözün dəqiq olanda o şiir olur. Və burada mən burada şairəmiz Xəyirlə Ləman Əmrəcəm istəyirəm. Burası Səadətlərin anlamı deyirlər, dostlar, həm də yanaşırlar, həm də Facebook-da oxuyuruq bir biz. Buyurun. Çox sağ olun, çox təşəkkür edirəm. Mən də hər kəs salamlayıram, xoş gördüyüm deyirəm sizə. Təbii ki, bugün ölkədəki durumla bağlı, siyasi durumla bağlı hər birimiz dualar eləməliyik. Allahın nəzəri, əskərlərimizin üstündə olsun, inşallah, ali başlamazlarımıza Allah yardımcı olsun. Və bu sosial şəbəkədə səhər-səhər fərəş duası paylaşmışam. Allah onun da bütün ümumiyyətlə müqəddəs dualarımızın səbəbi salsın yiğit balalarımıza. Qələbə inşallah, zəfər qələbə bizimlə olacaq və mən çox xahiş edirəm. Nazirindən sunmuş belə sırada bir insanlara qədər sosial şəbəkədə var bu nəfərdir, eşq, məhəbbət şeirləri. Təbii ki, bunların da öz yeri var, izahlar, amma bu məqamda onda çox yersiz göstərilir. Yemək stollarının arxasındakı şəkillər. Bugün görmüşəm bu çamur çamur şəkilləri. Gəlin bir an bir yumruq olmağı bacaraq. Bugün tək ki, bizim ölkədəki durumu görüb, Arazın, Araz çayının qırağına tökülüb, cənubdan gəlib gəlir ki, biz burada sizə dəstək olmaq istəyirik, Pakistandan, bir çox ölkələrdən, elə Gürcistanın özündən. Yəni, bu doğrudan insana bir gurur gətirir və onlara çox təşəkkür edirəm. Səadət xanım, bu gözəl günü mübarək olsun. Doğrudan da burada qeyd edilir, kitabınızın adı da gözəldir, özünüz də gözəlsiniz. Səadət və burada həyatınız hər zaman bu səadət içərisində keçirsiniz, inşallah, amin. Biz sizi hər zaman aktiv bir xanım kimi görmüşük. Bu gözəl yayın da sizə çox yaraşır, ağ göbərçinə oluşuyorsunuz, maşallah. Və sizi bir ki, başdan başa bir folk ruhsunuz, sizin atamanam sözü. Atamanım, bugün özü necə istəyirsən? Bu bizim Qazaq mahalının, Borçalı mahalının, necə Azərbaycanların o çox gözəl sözdür. Amma valla elə bölgələr var ki, heç orada bu şirin sözləri işlətmirlər. Və Saydıqsanız İctimai Televiziyada vaxt ilə gözəl bir deyil uşaq aradınız. Çox güzəlinizdən olan bir ilişkidir siz. Həm də doğrudan da bu sikayətlər bizim əhv elədir. Elə bir alimin, bir tədqiqatçının böyük işləri görmüşsünüz. Gülahə xanım da bəzik edilədi. Çıxışlarında demişsiniz ki, onun artıq tarifəsinin araya əsrə gəlməsində, onun günövdə tutmasında, onun təməl daşlarının qoyulmasında siz yenidə Gürülgər xanımın, sonra Güları xanımın, Buluz xanımın, Solmaz xanımın da çox bütün tərəqiqlarının çox böyük hikmətləri var. Əsas çətin ki, işin günövdəsini qoyulması, Allah sizdən razı olsun ki, o müqərdən işin günövdəsini qoydunuz. Və mən Borçalı cəmiyyətdən, Zəlif xanım qarələdəsində çox təşəkkür edirəm. Yəni, kişilər öz yerində, amma bu qadınlarımızın doğrudan da qadınlarımızın işlərində həmrəy olmaq, dəstək olmaq, onlar həyən olmaq böyük bir şeydir. Müqəddəs işin qorxundan sıxılığınıza görə sizə təşəkkür edirəm. Redaktor Elbəy Cəlavona təşəkkür edirəm. Ömər Buçluya təşəkkür edirəm. Və sizin elatla bağlı tədbirləriniz doğrudan da artıq köküz dünyasına səs salıbdır. Bu inşallah davamlı olsun, var olun. Və siz çox sağ olun ki, etimad göstərib Səadət xanımı. Yəni Borçalı qadın, Borçalı cəmiyyətində qadınlar cəmiyyətinin sədri seçmişsiniz. Səadət xanım. Necə? Yenidən başlayacaq işləmə. Amma nəyə görə yüksəcək təbii ki, bu Səadət xanım inşallah biz əsgərlərimizin yanında olmalıyıq. Yığışaq, gedərək onlara mənəvi cəhətdən, vaxtiyyətlərində, maddi cəhətdən dəstək olaq. Yəni bu lazımdır. Çünki orada döyüşənlər də bizim balalarımızda, evlatlarımızdır. Yəni ki, neçə günlər biz o ağzını hamımızı yaşayırıq. Yəni inşallah sonu xeyir olsun. Bir neçə şey izləyəcəm. Burada sizin vaxtı ilə ayrı saytində bir dərşi layihəsində Nadana Dünyanın varı şirindir. Həstəyə qanları qarı şirindir. İnci və yaxşılıq acı sözündə ağrı çalan bir sağ varı şirindir. Çünki şirin olmalı. Çalışadım, hamı danışdı. Deməli, bir çox bizim əgər bir yaradıq nümunəsinin kökü gələməsəliyə, əmənələliyə dayanmırsa da, orada yeni bir şeydir gözləmək. Və hesab edirəm ki, hamımız kimi, elə sadəq burda kimi, bax, kökü, əmənələliyə, bayanaq, yaradısı, bizim dostlarımızdan birilə, şairlərdən sadədir. Həm də biraz sadə tutmaqdan boş məktərdə yaşayırlar və birbirini 30-30 daha yaxşı mənə imar edirəm. Həm yaradcı baxımdan, həm şəhət yaparaq.
sayılmış bir şey. Bu meclis başka meclislerden neye göre farklıdır? Ona göre farklıdır ki biz bu günleri Borçalı'nın anası, Borçalı'nın sonası, Borçalı'nın putasının meclisine yığılmışıq. Borçalı'dan köhrələnib bütün Azərbaycanımıza, Türk dünyamıza şöyle saçan, öz güzel şiirlerinle, poemalarla, xalqımıza mənəvi qida verən, hamımız onu özümüze bir ana sayırıq, artık puta analaşmış bir putadır. Saadet putanın yaradıcılığı, mən deyərəm ki, Saadet Buta təpədən dırnağa bir millətçidir. Təpədən dırnağa türkçüdür. Türk kızıdır. Bax, Saadet Buta əsl Türk kızı olduğunu, onun kitabını əlinə al, elə üzrə baxanda görəcəksən ki, bu kız Türk kızıdır, Türk qadındır. Ona görə də Saadet Buta'nın yazıb yaratdığı əsərlər nəsillər boyu yaşayacaqdır və Allah rəhmət eləsin, böyük şairimiz Zərbxan Yaquba Saadet Buta'nın 60 illik yüzeyində dedi ki, bugün qadın yazarlarının arasında Saadet Buta dövrümüzün natavandır. Bu söz artık təsdiqlənmiş bir sözdür. Bayaqlarda gözəl Şehbəy qardaşımız qeyd elədi ki, o bir buta çatışmırdı da, Borçalı'da bu yazarlar var idi, amma butanın yeri görünürdü. Artık butanın öz yeri var, öz çəkisi var, öz rəngəri var. Mən arzu edirəm ki, Saadet Buta ömrünün bu yaşında qələbə şehrində yazsın. Özü də yaxın günlərdə. Saadet Buta o yaralı qazilərimizin yarasına öz əlini çəksin. Çünki o ana əlidir, onun sığalı hər bir qazi üçün mən elə bilərəm ki, mərhəm olar, yarasına bir dərman olar. Çünki Saadet Buta kövrək bir anadır. Onunla əlavə də Saadet Buta baş kisinin qızıdır, dağlar qızıdır. O şeirinin gözəlliyi onun nədəndir? O dağların gülü, çiçəyi hamısı qarışıb onun şeirinə. Onun oxuyanda şeirlərini elə bil ki, baş keçidin yaylaqlarındasın. Baş keçidin qulaqlarından su içirsən. Yəni bu gözəlliyi Saadet Buta bizə bəxş edir, verir. Biz Saadet Buta'dan bəhrələnirik. Borçalı cəmiyyətində elədiyi fəaliyyətinə görə, bütün yaradıcılığına görə Saadet Buta elə butadır ki, butadır. Və mən də Saadet Buta'ya deyirəm ki, görürəm ki, belə gözəl də bir gün gördüm, gözəl bir kəlağay bağlayıb gəlir. Deyirəm ki, öldürür həsrəti uca dağların. Bağla kəlağayı gedək, ay tuta. Meyvəsi ağaçda qalıb bağların, dilimiz olubdur, gedək, ay tuta. Bəlkə səni görə çöllər dil asa, çaylar coşa gələ, sellər dil asa, şair gəldi deyib, ellər dil asa, sən elə gərəksən, gərək, ay tuta. Tamarızı qalmışıq beçə balına, qızıl balıqların qara xalına, haq verdi oxuya sazla çalına, coşub qalalana ürək, ay tuta. Sən şindidən boylan, mən əyri qardan, yayın ortasında həzz alaq qardan, vəliyəm vətəni qurtaraq qardan, elləri firavan görək, ay tuta. Şəhlər sizədir. Mən arz edirəm ki, Elat bayramında da əlimlə o dağlardan dəri sizə gün orada. Allah sizə razı olsun. Sağ olun. Satmışıq Avropa ləyaqətinə. Dəyərlər satılır mis qiymətlə. Az qalıb Allahın qiyamətinə. Ay buta, bir az manasına. Bax, buta fikir verir, həm bu mövzuya da toxunur. Və o, bizim hərdən öksələrdə İraq sizdən bizdən qoltuq taşlaşdırmaq o qalara gəlmək. Bu artıq onun ifrarı bölgədir. Eşq olsun və biz Sultan xanım dinləyək. Bu da Saadet xanıma yəni. Saadet xanım,
sevə-sevə oluyuram. Onu təbrik edirəm, uğurlar arzulayıram. Sağ olun. Deməli, bu da xanımı, Saadət Butanı sevməyən adamı tapmaq çox çəkdir. Adam hərdən düşünür, görən elə bir adamı tapmaq mümkündür. Amma mən bilirəm ki, tapmaq mümkün deyil. Və Butanı ürəkdən sevən, bir daha borçlu olmalarından biri dəmiş, borç aldı, o da burada əyləşibdir. Deməli, bax, onun bu tipli kitabları kifayət qədərdi. Və bu tayaq borçlu aldı, Saadət Puta həqiqətən də belə bir tədbirlərə layiqdir. Saadət Puta sözün əslinin arasında putalar putasıdır, ellər anasıdır, millət şairidir. Mən hələ orta məktəbdə oxuduğum vaxtlardan Saadət Putanın imzasını tanıyıram. Tələbəli illərindən Saadət Putanın həyat və yaradılığını təzdiq eləmişəm. Və bugün fəxrlə, qürurla duyuyə bilərəm ki, mən bəlkə də ilk dəfə onun elmi ədəbiyyatı gətirmişəm. Və çox yaxşıdır olur ki, həmin Saadət Putanın yaradılığı ilə bağlı olan Vacib Tomşi yazılır, dissertasiyada yazılır, xarici, hətta xarici ölkələrdə imkanlarda mərz olunur. Saadət xanım Qızıl Kilsi kəndindən başlayan böyük bir şərəfli yol keçir. O yol əvvəlcə baş keçirdən, istən, böyük çələn keçir. Bugün Bakıda yaşıl yaradır, amma səsi sorağı bütün Türk yerlərinə, Turandan gəlir. Nəinki biz, hətta onun haqqında Ərzurumda, Karsda tələbələr diplom işləri yazır, dissertasiyalar yazır. Və bugün eyni zamanda biz onu da fərqlə deyə bilərik ki, nəinki biz Azərbaycanlılar Saadət Putanı təqdir edirik. Hətta Gürcülər özü Gürcü dili dərsliyində Saadət Putanın şeirini dərsliyə salıblar. Bu Saadət xanımın sözün əsl mənasında uğurlarıdır. Saadət xanım haqqında mən çox danışa bilərəm. Saatda mən sadəcə olaraq burada cəmat çoxdur. Hələ 3 dəqiqə danışdı bu kitabdan. Mən Saadət xanım haqqında sözlərim dediyiniz kimi kitabda yazmışam, bir neçə dəfə məqalələrdə yazmışam. Saadət xanımın Vətən və yurd obrazına tədqiq eləmişəm, hətta Varşavada onun üzərində ilə çıxış eləmişəm. Saadət xanım sözün əsl mənasında şairdir. Və yazılığında istər beloba, yurd, dağ, dərə, çəmənlik, çiçəklər, eləcə də gənclərimizin eşqi, məhəbbət, təbənnüm olduğu qədər həm də qəhrəmanlı obrazları var. Saadət xanım şiirlərini oxuyanda sanki elə bir ki, bir rəssam hansısa bir dərs məsələni deyib bir tabloya baxırsan. Saadət xanım, mən sizin həm yübləyinizi təbrik edirəm, həm kitabınızı təbrik edirəm. Allahdan arzu edirəm ki, yeni tədbirləriniz daha geniş səviyyədə təşkil olsun. Canınız sağlam olsun, ömrünüz uzun olsun. Yazın, yaradın. Biz də sizə baxaq, fərəlləyək və sizin haqqınızda nə qədər yazsa, nə qədər kitablar çıxıb olunsa bu halda. Bütün borsalı, demək olar ki, bütün Azərbaycan sizi qiymətləndirir, qiymətləndirir. Gözümüz sizədir, ürəyimiz sizədir. Və deyildiyi kimi, mən də arzu edirəm ki, tezliklə sizin qələbə şehriniz olsun. Qələbə şehriniz olsun. Sizin şehrləriniz, həqiqətən istər itaf şehrlərinizdə, istəyər cəhb edin ki, borçalı ilə bağlı, qəhrəmanlıqla bağlı şehrlərinizdə sözünüz həmşə haqq sözü olduğu üçün yerinə yetib və mən əminəm ki, bu arzunuz da yerinə yetib. Səhvlar arzu edirəm. Hələ sözü zəhv sağ olun. Şübhəyə təşəkkür edirəm. Deməli, mən onu demədim deyəsən, Saadət xanım təkcə şeir yazmalar. Yəni, onun payıda payıda yazılmaq ibarət deyil. Ona da folklor qoyur. Siz fikir verin, o elə bir dövrdə idi ki, məsələn, Hüseyin Arif'in deyək bir əsasındaydı. Hüseyin Arif də yazılma tapışırıq verirsə də, borçanın proqları topla. Bu artıq Saadətin gənc vaxtlarından onun, deməli, özünü, iqlasını oğuzlara tarada bilmişdi, özünü ifat edə bilmişdi. Saadət xanım da folklorları toplayıbdı və biraz söhbətimiz olubdu, onu kitab şəklində salmaq fikri var. Mən redaktasiyona söz verirəm, eləyəcəm. İstəyərdim onu yığım da, amma Məhməd İlqar deyir ki, mənim vaxtda başqa işləyən yoxdur. Amma mənim doğrudan iki dənə yox olan bir şeyim varsa, onun bir vaxtı, onun da vaxtım yox. Mən gecədə, günündə əsasən yaradan danışmalar. Deməli, o nə diyor folklorlardan danışmalar? Onu bu yaxından Türkiyədə səfərdə olduğu nə qədər topaqlar Birliyinin səfərində, Gümrük Qurtayda, Solmaz xanımda bilir. Belə-belə Solmaz xanımdan təhribləndir deyil. O, ortaqla qarqam alamışdır. Çox maraqlı, gözəl baba budur, hamı sevdi onu. Bu soru özündən soruşdu, məlum oldu ki, yəni bu Saadət Puta həmin o folklorun içindən siz fikir verir.
Gözəl bir nəğmə yaratdı. Allah Tolmaz xanım çox böyük eşqlə, çox böyük hamiyyətlə insanlara çatdırdı. Daha doğrusunu Tolmaz xanım özü istəyir. Salam verirəm, bu günləri Saadət Qutarşana gələn baş qarşıdan ümumiyyətlər alışdırıram. Fəxarda xan demiş kimi, mən də bir şüriyyətlər ki, qan çox qaradır. Bunlar var ki, damadalara, sosial şəbəklərimiz, dinlər, şəhətlərimizə. Allah rəhmət eləsin, yararlarımıza acil şəfalar versin, Allah da alın. Və mən Saadət xanımı burada oturanlarda bəlkə də özünün mahalından olanlardan sonra bəlkə də ilk tanıyanlardanız. 84-cü ildə aşıqlar olmuşaqından sonra Məsadət xanımla tanış olmuşaq. Tam 32 ildir ki, bir ilginin ömrü deyərlər, bir ilginin ömrüdür ki, Məsadət xanımla yaxınlanır. Və Məsadət xanımı tanıdıqca daha dərinə gitmişəm, tanıdıqca daha dərinə gitmişəm. Və mən o şey olmasın, üzə demək olmasın, oxuduğum şeirlər bizim ustad aşıqlarımızdan sonra mən Səməd Duğuna müraciət eləmişəm. Və ən çox da Saadət xanımı müraciət eləmişəm. Mənim elə ilk kasetimin də sözlərinin vav hissəsi də, mahnı hissəsi də Saadət xanıma aid olur. Və Saadət xanımın gözəl anadır. Saadət xanım gözəl vətənpərvər bir Azərbaycan xanımıdır. Mən arzu edərdim ki, bugün Azərbaycanda olan istər incəsənət sayəsində, istər yazıçılar, yazarlar arasında, istər alimlər arasında öz nəqətlərini, öz yerlərinin adına göstərənlər var. Mən arzu edərdim ki, o adları göstərənlər o dövlətin tərkibində olan və dövlətimizdən kənarda olan mahalın adını daha da ucalara qaldırsın. Çünki elələri var ki, o adın yerini götürür, ləkə gəlir o adın. Amma Saadət xanım onların tam əksinə olaraq tutar əqəbini götürmüş və doğrudan da biz dastanlara müraciət edəndə görürük ki, dastanlarda deyirlər ki, məsələn, kələmə buta verildi, əslinin dalında gedib. Saadət xanıma da bu poeziyanın butası ilə verildi. Doğrudan da mənim yanımda Saadətin bir anlıq hiddətə gəlib, kiməsə hirslənməsindən, kiməsə qanıqara olmasından otağa girib mənim yanımda, mən onu şahid olmuşam, şeiri yazıb çıxıb, hətta bir muğam oxuyuram mən onu, yazıb çıxıb, o qədər yana-yana onu yazdı ki, çıxdı, mənə dedi ki, Kərbala ilə ilaq yaxındır bir birbirinə. Onu belə bilmədən, belə bir şeirə müraciət eləmişdi, belə bir şeir yazmışdı. Və mən o şeiri ondan aldım, Respublika Sarayında dövlət konsertində. İnanın, elə oxumuşdum ki, mənim içimdən yaşa qalxa demişdim. Saadət oradan çıxandı mənim ocaqlardı ki, mənimlə bərabər mi yaşatdın sən bu şeiri? Çünki mən onun yazılmağını gördüm, boş-boşuna onun hissləməyini gördüm, o şeir nədən yarındığını gördüm. Saadət xanımla bizim çox özəl günlərimiz oldu. Demək olar ki, biz bərabər yatırdıq, bərabər gəzirdik, bərabər dolanırdıq. Və bugün çox şükür olsun ki, Saadət xanım artıq evlatlarını gördük. Gözəl nənədir. Biz Borçalı mahalına gedəndə Elat bayramına getmişəm iki dəfə. İkisində də mənim içimdən gəlib getmişəm. Çünki o Borçalıda bu dəmən hörmət görmüşəm ki, mən ona getməməyi gözümə qınaq bilərdim və getmişəm də. Təəssüf də eləmirəm, yenə də gələrəm inşallah. Çağırmasalar da gələcəm. Saadət xanım, inanın ki, saat 3-ə qədər bizi gözləyib, stolu açıb gözləyib. Mən hətta başımda özümdən başqa 4-5 qadından varmışam. Qadından deyib ki, ay, biz bəs bura gedirik, bəlkə heç ev yəsi razı deyil. Demişəm, mən sizə elə bir ev aparıram ki, o qadının ürəyini siz orada görəcəksiniz. Getmişəm, balından, qaymağından, hal nə sarılanı var, nə ağrısı var, heç nə yoxdur. Stolun üstündə dair düzmədik bir şey yox. İnanın ki, ham fədələk ki. O söz deyənlər deyil ki, biz niyə bu söz işlədik? Saadət xanım bizim qəlbimizdə hər zaman ən yüksək yerlərdə duracaq. Arzu edirəm ki, Saadət xanım, bu yazdığınız kitab, folklorunuz, nə bilim, nağıllarınız, mənim nəvəmin də ilk olanda kitab yazmışdınız uşaqlar üçün. O nağıl kitablarınız da çox olsun, dastanlarınız da çox olsun. Amma Saadətin şeirlərini mən o qədər sevirəm ki, inanın ki, dəfə-dəfə oxuyuram, doymuram. Yenə səni andım, yandım, qaraldım, sevgilim yadıma minqada düşdüm. Dərdimi söylədim qoca dağlara, dağlar da kövrəlib fəryada düşdüm. Ürəkmin bir yerdən alışdı yandı, gecələr səyirişən ulduzlar kimi, çox da ki ölmədim, sənsiz qocaldım. Dondum şimaldakı saldırlar kimi, qondu külək kimi buta həsrəti, o namət yenə də hey, bizə düşdü. Mən susuz alışıb yanan bir səhra, işə bax yağışda dənizə düşdü. Allah təala sevdiyi bəndələrin həmişə əzab-əziyyətini saxlayır ki,
Allah sən o dünyanı versin bacım. Allah sən var eləsin. Deməli, mən də çalışırdım, qısa edeyim. Yaxan zaman bir sözü var, deyir ki, Elbək Zalavov isə bir həftə almadan dayanmadan şey edir. Daha danışmayacaq, ona görə qısa edirəm ki, baxdığınız sansın. Tribünün Şarkuduriya, şair qardaşımıza söz verək, bu da Saadat xanım haqqında fikirlərini. Mən də özünə sevələrə baxdığı salamlayıram, çox danışım gəlcəyəm. Bizim sevinci günlərimiz daha qədər gəlir, çox inşallahın böyüklə bizim bu cəhbəmizə dualardan başqa ehtiyac olmadığı kimi sadəcə tutan da mənə bir tərbiyyəcə ehtiyacı yoxdur, onu heç tərifləmirəm. Bir daha qazımı təbrik edirəm, Allah ömür versin. İstər utanın bir feyir oxuyana, həqiqizə verirsinizsə. Çox sağ olun. Yəni, vaxtınızı almaq istəyirəm, ona görə hamı danışmaq istəyirəm, içərəmə istəyirəm. Gözüm üstə saxlamadım vətəni. Gözlərimin qarasını itirdim. Gülüstanda bir fərmana qol çəkib Təbriz adlı balası idim. Yad oxuyular, yaralandı borçalı. Parçalandı, paralandı borçalı. Od yurdundan aralandı borçalı. Dərbənd kimi qalasını itirdim. Bir göyçədə borana bax, Qarabağ, qolu bağlı haray çəkil Qarabağ. Mən butanı bu veylədi, yara bax, ulanımın əlasını itirdim. Bir duğur, çarxalay beyməni, kaş göyçəyə Qarabağa köçərdim. Yurdumuza çəpər çəkib erməni, o çəpəri zəmiş köçərdim. Məskən salıb Qarabağın özündə, gəzişərdim dərəsində, düzündə, Kəlbəcərdə, isti suyun gözündə, özüm üçün yaylaq yeri seçərdim. Ta düşməzdi elim qara Türkiyə, dostlaşardı İran, İraq, Türkiyə, yara vurub, ara vuran Türkiyə, Urmiyadan Ərdurma keçərdim. Qalardı bir aramızda xan araz, zurusunun nəğməsində xoşavaz, alar isən zəmzəm tutan dəstəmar, Arab sayın bir qurşuma içərdim. Sağ olun, sağ olun. Kürlü xanım Tomarova. Buyurun. Akşam səhər həmkə bir yerdə bilər. Hər də sağlamlarla yazışları kömək edir. Buyurun, xanım. Saadet xanımın poeziya işindən, poeziyamızdan hər kəsi xoş gördük. Saadet xanımın dünyasında dincəlirik bugün. Onun şehir dünyasına səyahət edirik. Saadet xanım niyə bu qədər sevilir? Mən də çox qısa danışacağam. Saadet xanım kəndçiliyini özündə əvəlləşir. Fasonunu dəyişməyir, ləhcəsini dəyişməyir. Necə var, elə də var. Ona görə Saadet xanım bu qədər ucadır. Saadet xanım gözəl şairdir. Öz yerində Saadet xanımın şeirlərində kək otunun ətri var, yoşanın qoxusu var, Saadet xanımın şeylərində Türk Turan evlərini gəzir, dolaşır, ağrı var, acı var, elin dərdini daşıyır. Saadet xanımın bu qədər dərdlərinin içində axırda dərdə qalibiyyət var. Ona görə Saadet xanım bu qədər ucadır və onun bir şeyini deyəcəm. Yenə həsrətindən yandım adamlar. Qüzeydən bir ovuç mənə qar göndər. Quzu qulaq şorbası, yarpız doğrası, Cincilim kəfəsi qulançar yolda. Getmir qulağımdan qartalın səsi, Göllərin üstündə qaya gölgəsi, İçəndə könlümün artır həvəsi. Soyuq qulaqların suyu bal göndər. Qoyun pendiri ilə təndir lavaşı, Yarmanın xaşılı ərişdə aşı, Ağzının dadını nə bilər naşı, Qartılı mis qabda üzlü çar göndər. Mən isə deyirəm canımın canı qutarıyor. Nə yaxşı qədəmin bizlərə döndü. Dağlardan düzlərə indi nay buta. Sandım ki bir mələk göylərdən indi. Ruhum mələklərə, tən də ay buta. Yaman qıslamışdı qəm kədər məni. Xəyallar etmişdi bir dəhər məni. Sən gəldin eylədin tazə fər məni. O solmaz xəyallar.
atam dediği gibi yayların balına döndün ay da. Gelmişim de hastalarım sağaldı. Duman çiskin göylerinden dağıldı. Elgar kızı, bu ne gençen nağıldı. Bu canan azizim, sendin ay buta. Bu canan kulağı, sendin ay buta. Ben bir defa şair diyorum ki Allah'a değil hoş geldin, kendime hoş geldin. Buyur tabi bana. Saygı sanırım. Ben seni dinleyeceğim. Sen bilirsen ki ben seni dinleyeceğim. Ben de baktığınızda olabilirim. Ben Saadet Han bir nece misra şiirle vesv eləməyə çalışacağım. Yurtsuz qəlbi köz köz olub göynədir. Fələyin qəhrindən yanmayan butaq. Divane olsa da derdin elinden, elin mehebbetin damlayan buta. Dürlü dürlü kelamlar var sinemde, sedaqet ehtibar görmüşem sende. Seyredipler hedyan hedyan dinende, sabırla dayanıp dinmeyen buta. Vüqarlı dağlardan güc almışsan sen, sözden qala qurup ucalmışsan sen. Sənə kəlc baxandan öc almışsan sən, haqqın düz yolundan dönməyən buta. Yar itirdi, qəlbi oldu yaralı, perik düşdü, o dağların maralı. Qalıbsa da baş keçiddən aralı, özün eldən ayrı sanmayan buta. Darda olub pərvanənin yanında, saflıq axır mayasında, qanında. Polat kimi namərd, nakəs yanında heç vaxt əyilməyən, sınmayan buta, haqqın düz yolundan dönməyən. Gözəl, həm də qısa oldu. Deməli, indi söz veririk Zakir bəyə, Zakir ağlamlı buyursun. Deməli, Zakir ağlamlı da həkimdir. Ona deyirəm ki, sən elə özünə səhət təxəllüsü yoxdur, daha yaxşı olar. Biz səhətli olar. Mən söz verdiyinizə görə təşəkkür edirəm. Bütün şey deyənlərin hamısının təbrikinə qoşuluram. Bu günləri Səadət Sultanın şəhərinə görüşmüşüm salımız. Səadət Sultan Azərbaycanın çox sevdiyi şairlərdən biridir, və o adını hər tərəfi doğrudur. Həm Səadət adı bütündür, həm də Buta adı bütündür. Ona görə adı ilə bir yerdə çox böyük hörmət və duzan layiqdir, həm şəxsiyyətinə görə, həm tərəfinə. Saadet Hanım'a bir daha uzun ömür, can sağlığı uğruna dağılıyorum. Ürəyi istədiyi qədər Allah'tan ona ömür versin, sağlam ömür versin və yazılıb uğruna dağılıyorum eyni zamanda. Bir dənə bayatı ilə Saadet Kutanır və onun şəxsində yığılanların hamısını sağlamasıyorum. Köndür sevincini sanar əlində, külüm panardı mı yanar əlində? Sən gələn yollara közüm nur sürər, deyir ki, gəldim də panarım. İndi də söz verək Borçalının çananları, gülzarı, ailə yıldara. Buyursun. Hamınızı salam buyuram. Nə də istəməzdim ki, mənlərin öncə adamlar var, haqqında danışan, mahsiyyəməyək olan adamlar var və bəzən adam öz yaxın adamı haqqında bilmək çox çəkəcək çəkir. Çünki mən də bu taxanmaq. Heç kimə bənzəri olmayan bir yaxşı insan olmuşam və uşaqlıqda ay işini kimi tərtəmiz misralarından, qana sözü kimi tərtəmiz misralarından qayılmışıq. Tabi ki, Tüstan qazetində mənim qardaşımla bəyərdə çalışırdım. Qutaxan, elinlə ağlayıb gülən şahiddir. Tikəsin ağzında gülən şahiddir. Biz onlar xəyalət əlindən gələn şahiddir. Ürək dediyindən geri qalmayıb. Varlığı sənəti satın almayıb. Həyatın özündə şeir Qutaxanır. Və bildiyimiz kimi az qalışsa mənim yolun xaricə hükümətlərə düşürlər. Orada da Qutanın bu gücü günümüzə uyumun olan, yəni Epigraf kimi deyir, bu mayiləri deyir. Məsələn, mən Kırmorski Kralı'da dedim, birleşin, amandır, elə birleşin. Fələk də başardır, bizə bilməsin. Dünyanı riyazi hesablayanlar bizi toplasa da bölə bilməsin. Eləcə də Qutanın şeylərindən
bəxtin qarasından mürtədil oldu. Yılvanın ağını gətirir mənə. Elə yandım, kömür oldu, kül oldu, ömrün xoş çağını gətirir. Sizə yüklə gələn sabahlar, haqqın çırağını gətirir mənə. Bağrı parçalanmış Azərbaycanın, təhcə Qarabağını gətirir mənə. Atın quta yansın eşkin gözünə, görülsün gök olsun dünya üzünə, öləndə Türkiyə tək səhbin gözünə, vətən torpağını gətirir mənə. Vətən torpağını gətirir mənə. Demək bir gün zəngləşdik, deyirəm, nə var, növdür, ay, deyirəm, ürəyim ağrıdır. Deyirəm, valla, mən onu hiç təcrüb eləmədim. Deyirəm, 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 şair ürəyə ağrıdır. Bu, əvvəl ürəyəm, olmalı ağrıdır. Sənim səbəyəyəm, buyur. Başka bir şey. Bütün deyilənlərə bir şey razıyam. Sadəcə, indi şair olmağa nə var? İndi üç adamla, ikisi şeir yazır, bəs boş qablanın səsi daha bəri çıxır, damqıllayırlar, gözümüzü də yorurlar, ruhumuza da qəcəkləyir. Amma sadə buta o inəyin batışına baxıb, südü verdiyə yox, yerə saranda qaynanası ərinə döyülür. Və deyib ki, kəyə bu dənə lafa günüfürdünün doqqasından ayağı özür çıxsın, desin, bundan ayrıq olmayacaq. Saadet Buta səhər tezdən oyanıb, əyət bacanı süpürə-süpürə şeir yazanda dayanası deyirdi ki, gəlin canı yazın. Siz çətin niyə var? Və Borçalı cəmaatı, mən oralarda dəfələrlə olmuşam, təşəkkür edirəm bəyin vasitəsilə, Borçalı cəmiyyətinin elək mədəniyyətinə, ümumiyyətlə, sakit adam deyiləm, siyasətdən yerdə qala bilən adam deyiləm. Mən bu Saadetin, düşdüyüm, müddəyim, müddəm, bir tarifini gətirəcəm. Borçalı özünə məxsus, öz qanunları olan bir diyardır. Və bu cəmiyyətdə qızlar 12-11 yaşında, 13 yaşında ərəb edir. Qızlar, yəni indi-indi oradan gəlib burada oxuyurlar və mən Saadətin şair olduğu dövrəm deyirəm. O dövrdə dövr uşağa baxıb, qaynana canlı yazır deyir gəlin və şair olur. Bir ictimai qınaq. Saadet, o cəmaatın, Borçalının ictimai qınağına tuş gələ-gələ şair olur. Saadet, o dəmir körükdə böyülə şair olur. Saadet nə ağaçda yıxılmıyır, nə başı daşa dəmirə dəyilir. Saadet, Allahın vergisini özündə cəmir. Haqdan gələn söz yazır, haq verilini yazır. İndi kitaba da baxdım, yoxdur. Çox yormayacağım sizi, siz onun şeylərini hamısını da bilməsəniz, yarısını bilirsiniz. Mən bir şeirin üzərində dayanacağım. Bu şeirimə Hüsniyə İsmayıllının yemək pişirə-pişirə mızıldayanda eşitmişəm ondan. Buğam üstündə oxuyanda eşitmişəm. O xanımla mənim yaxanlarım var. Elşəm üzərində bir yerdə oldu. Saadet butağa orta meytəri zülümlə tutan. Yəni, bir gün dərsə gedib, 5 gündə getdi. Karpuzdun zaten. Borçalı müydü bol. Ama indi gel Saadet Buta'nın yazdıklarına bak. Saadet Buta deyir ki, ay kocam, getir kitabı, ne olar baştır öğretmen. Baştırın adı Kur'an'ın. Hemen şehrin içinde deyir ki, aile dilleri bilirim, beştir öğretmen. Beş kimsenendir. Beş yıl sənəli burada padişanımları var, gözəl. İndi baxın, bu tam orta təhsil almayan qadının yazdıqlarına baxın. Həmin şeirdə bir də deyir ki, insanlarla dil tapa bilmirəm, əmən, quş dili öyrətmə. Süleyman Peyğəmbər quş dili bilən Peyğəmbər. Süleyman Peyğəmbər məncə, İlahiyyət dərsi keçib, Turanı qirayət eləyənlər bəlkə də bu dilləri öyrənməyə meyilli deyilir. Bax, bu Saadet o dəmir körükdə döyülə-döyülə ona görə bugün bu mərtəbəyə qalxa bilirdi ki, onu Allah seçib, Allah seçib.
Adam mənə ona sevsin, ben de sevmez adamı. Ben de elə bende de. Bayağı aşık kızımız, ayrı güzel bir şehirdi. Tam riyaziye bizi toplasın da görebilmesin. Bence de Saadet'in kurban cedilerini soruşsan bilmiyor. Ama yazıktı ki, bizi toplasınlar ama böyle bilmesinler. Veyahut kirliklerini cev etsinler. Ne bileyim, hendeseden varmış. Bütün bunları Saadet yazanda Allah'ın kendilerinde bakıyor. Allah'ın gönderdiğinde. Saadet de şair olur. Saadet Kutan'ın elinde olmuşam. Anasının bir gözler kaymağını yetişen, sonra sana sözlükte. Gece Saadet'i de. Ben az istafadanım, 13 yaşına kadar da o kentte ayaklarım kalkışın içinde kaça kaça büyümüşüm. Kendi şahane. 100 ilde ben batılı olsam, benden batılı olmaz. Saadet Hanım'ın anasının elinden, elinden öpüren, bira bir yollak verip cemiyete başımızın tacı da Saadet Fayezya'mızın anasıdır ve Saadet el seven hem de elini kıskanandı. Adam neyi kıskandı? Bilmeklisini. Ki onu itirmez. Eli de Saadet'i sevdik. Saadet başsız kalan bir mayasında bir örtüşaldı. Borçalı eli Saadet'i körle mağdoluyor. Eş bolsun borçalı eli. Eş bolsun borçalı. Teşekkür ederim. Mövbe Helat'tan söhbet düştü. Ben deyim ki Helat'a hiç devlet olur. Helat'a niye de böyle şey? Ben bizim develerimizi Helat'ta harcın tarlada devlet veriyorum. Kızlar atın ücretsin arabası doğru sürüyor. Bana yatağın gözü geldi Helat'a. Yatağın bir zaman ederim buradan diyelim. Ben şimdi sen gelip ki bir tane gelip var mı ben seni yedim. Beş konu. Tamam Helat'a. Zemine Hanım dövüşe hazır mı biz? Zemine Hanım alayım. Görüşürüz. Ve çok sevindim ki, tədbirin açılışı ilk öncə Ali Baş Komandanımız və əsgərlərimizi, müdafiə nazirimizi bu qələbə soranıyla açıldı. Və bütün Azərbaycan xanımlarına, əsr Azərbaycan xanımlarına xas olan bütün gözəlləri özümüzdə cəmləşdirəm. Bu öpəyiniz qarşısında baş əyirəm. Bəlkə də sizin bax, o dualarınız bugün bizim bax, bu qələbə gününüzə bizə yaxınlaşdırır. Allah sizə var olsun. Çox sağ olun. Kitabınızı götürdün. Çox sağ olun. Kitabınızı biz etmiş. Tümək gün doğsun. Şəfək ələsin. Salam Azərbaycan sabahı xeyir. Onun üstünə gün doğsun sözü əsl Azərbaycan tanımını, Azərbaycan anasının dilinə gələn bir sözdür. Ve bu kitabı götürdüm. Bu kitabı mən əsgərlərimizə hədiyyə edəcəm. Ve bunu Müdafiə Nazirliyinin kitabxanasında adlandırdım. Siz de Çünki bu həm də bir qələbəmiz var deyə, ruhumuz yüksəkdir və həm də danışıqdır, hələlik sözü verir Təranə Şəhəm. Buyursun, Şairə Xəhəm. Təranə Şəhəm, rəzir. Çox sağ olun, sizə canı sağlamın. Həyatın ən gözəl növbəti olan, ən əsaslı can sağlamın. Mən Səadət Hanım, yazdığım bir şiir demək istəyirəm, çox vaxtınızı almaq istəyirəm. Dalların dərdimi yıxıbdı sənin. Elin dərd çəkən qızı ay tutan. Vətən deyib dil dodağın yalanlan qış olub ömrümün yazı ay tutan. Bir can içirə neçə ana bəsləyib. Gəh arazı, gəh camalı səsləyib. Bu dünyanın gəl-gedini izləyib. Ağlatma yatınla, sazı ay tutan. Şəmin də dodağı çopurdaş olub. Cığırlar əyri qaş çeşmə çaş olub. Təpələr dağlardan indir baş olur, görmədim həyatda düzü ay tutar, cəngi ilə indirək, sazı ay tutar. Burada aşıqlarımız oturub, şairələrimiz oturub, arz edirəm aşıqlarımıza, elə bu qələbəmizi cəngi havasından. İnşallah. Bəyəlim.
deməli, bu Aşıq Pər Məclisini hamımız izləmişik də yəni ki, orada Sərbət xanımın çiyin içində gələn bir dəfə olan qayə şınqlı. Mən demək istəyirəm ki, böyük millətlər, böyük xalqlar say çoxluğunla yox, onlar öz dəyərlərlə, onlar cəmiyyətdə duran dəyərlərlə seçirlər, sayırlar. Mən həqiqətən sözün həqiqə mənasında xanım qutanıza, xanım sayətimizə yəni gözünüz aydın olsun deyirəm. Bu vətənimizin, qorularımızın, evimizin, babamızın bu sevinçin günündə yəni təsadüf edir, yəni sizin bu kitabınızın təqdimatı zamanına düşdür ki, yəni vətən torpağının işğalından və eləcə də sizin ürək sözlərinizin, kümür çıxdığınız olur. Yəni bayramın bir araya gəlir, bayramınız mübarək olsun. Saadətin bu gözəl söz dünyasına xoş gəlmişsiniz. Böyük üzrə deyir ki, bir sözə ehliyyat ki, tutduqca sən qalacaq. Deyir də hər sayəsində olur bu damıqda söz. İlahi sözün ünvanına gələn insanların hər birinə, hər birinə saadət qarılmaq və saadət başlayırmaqdan təşəkkür edirəm. Saadət xanım, söz, ilahi söz Tanrıdan sonra dünyalar yaradanlar, varlıqlar, dünya malına, dünyavi duyğulara qulluq edən insanlar heç biri bu dünyadan asılıb qalmadı. O kəs bu dünyaya bağlandı, bağlı ki, o sözünə təyinat tutur. Həzrətin sözü, ilahi söz o kəsi öz panahında qoyub saxladı. Mən sizin ünvanınıza bir söz demək istəyirəm, müsaadə. Sizə nə deyilirsə yaraşır. Ən böyük alimlər, ən böyük rəssamlar, ən böyük şairlər, deyərdim, bütün onların hər birinin ana dünyaya gətirilir. Bütün sərkərdələri zaman-zaman dünyanın qan çanağına döndür, dünyanın Gülistan'a çevirən sərkərdələri analar dünyaya gətirilir. Eləcə də Türk analarından söhbət gedirsiniz, hər zaman bir Türk anası kimi hər kəsin yaraşında birisi sağırsınız. Türk anaları öz evlatlarının başına xına çəkib vətənə qurban göndərirlər. Mən sizin hər bir misalınızı, mən sizin bu könül duyğularınızı, hər bir sözünüzü vətənə gedər əskərə göndərirəm. Mübarək olsun sözün söhbətin saadət tutar. Bu insanlara, bu cəmiyyətə, bu vətənə qurbanlara bəxş etdiyiniz məhz bu abidərin mübarək olsun, ömrüm uzun olsun. Hər bir kitab, hər bir misra, hər bir şey həyata bir salamdır. Əmin kim salam deyirəm, Səhələt. Bizə deyilər, mübarək bayramınız. Deməli, Səhələt mübarək bayramınız. Amma Səhələt mübarək bayramınız. Səhələt mübarək bayramınız. Belə bir yerdə, belə bir yerdə. Sadət bir də o tez-tez deyir ki, şimdi dağı, şimdi dağı, həmin şimdi dağın, dağın bir üzündə Sadət xanım dünyaya gəlir, bir üzündə də mən dünyaya gəlmişəm. Elin qızı, obanın qızı var olsun Sadət xanımı. Və Sadət xanımın mən ailəsini tanıyıram, ocağını tanıyıram, dünyaya göz açdım. Sadət xanım bir ziyarı ailəsində, qardaşları da oxumuş, hamısı texnikum direktoru, hamısı yazan gözəl bir ailənin qızıdır. Və Sadət xanım bizim bilirik ki, bugün çox azlanlaşıqdır. Şiir yazmaq da, onu məhbətini çatdırmaq da, öz sözünü demək də. Amma Sadət xanım elə bir zamanında yaşayır ki, elə bir vaxtda qədəm qoyur ki, şeirə çox mübariz qadın olur. Sadət xanım Bakıdan buraya Aşıq Pəri Məclisi üçün gəlir və onun 1-2 gün qabağa icazə almaq üçün Sadət xanım bəlkə də 10 adamdan xahiş edib, öz ətrafı bacısıdır, qardaşıdır, atasıdır, əri tərəfidir və Sadət xanımın mənə mübarizliyini almışlayıram ki, öz addımını, öz ideyatını...
Neçə ildir ayrılığa həsrətsən, qaranlıqdan çıxan el gözün aydın. Ömrümün yarısını qəriblik yedi, vətənimə sarı gəl gözün aydın. Yanağımdan axır sevinçdən yaşın, sanki o göylərə ucalır başın. Azad olar, azad torpağın, daşın. İndi gözləri yaş, gül, gözün aydın. Hamımızın gözümüzü. Amin, amin. Deməli, Saadət xanımdan həm də uzun müddətdir bu poeziya yolunda yol gələn Gülnigar Rəhəmli xanım buyursun. Gülnigar Rəhəmli. Həm də hərbiçidir də. Heç kim də tanımasın. Söz tanım gələcəkdir və söz deyək qaçmaq da yoxdur. Yəni, bunu da bilər. Tam bilir dinləməlidir. Bəlkə. Mən Saadət xanımı ona uğurlar arzulayıram. Sonmaz xanım, Gülara xanım daşı kəlməsində. Biz çox bir tikəmiz, buldu ki, 7-8 yerə bölüb yediyimiz günlər olur. İndi isə buradan sağlıq arzulayıram. Arzulayıram ki, bu bayrağımız Şuşada. Əhdinə ilqarlı yardı səadət.
ruhunda bulut var, daim ağlayır. İnatlar inadın göyə bağlayır. Leysandır, hey yağır, coşulu sağlayır. Deryadır, ümmandır, sevdi sade. Qutadır, asmayı pələ qönsədir. Söz dolu ürəyi güldən incədir. Yazdığı hər kəlmə dürdür, incidir. Çiçəkdir, ləsəkdir, gürdür sade. İpəkdən zərifdir, incədən incə. Ürək qanad açır onu görüncə, əzəyəm. Ruhum baxdı sevincə. Dedi ki, zambaqdır, tüldür sade. Hadi bəy, qanlar qurum. Səriyyət Ümumiyyə söz deyirik. Gözəl xanıma, Azərbaycan gözəl bir xanımı, Nadir xanımı. Səriyyət Ümumiyyə. Sənə çox çıxın. Şairi Məbət Roşunun salamını çatdırıram və onu təbir edib çatdırırız. Və bu salı ilədi ki, sağlamlığınla tədəqədəf olaraq mən baxdım, mən o təbirdə onun təbirini, onun tarzılarını sizə çatdırıram. Sərdət kimdir? Sərdət bu da nə ki borç alınır? Türk dünyasının hanım patıq ilmidir. Hər dəfə biz Səadət Qıdanın cəmalına baxanda nənələrimizin, analarımızın, bacılarımızın isməsini görürük. Səadət Qıda elə bilinir ki, dam havasıdır. Qaynar çeşmələrin billur suyudur, saf suyudur. Səadət Qıda yaradıcılığı həmin o dağlardan qaynayan, torpaqların yedi qatından süzülən çeşmələrin suyu kimi onun şeyləri ürəyə yaxındır, ürəyə toxunan, sadə dildə yazılmış şeylərdir. Onu bir dəfə toxumaqla yəqin ki, o şeylər çoxlarının yadında qalmalı olur. Ona görə də Səadət Qıda öz təşəkkürümü bitirirəm. Bu məclisə iştirak elədiyim ki, mən təbrik edirəm. Mən bir dənə şeir deyəcəm qısaca. Yəni, burada Səadət Qıda nəinki borç alınır. Baş keçib eli Səadət Qıda ilə həmişə fəxr edildi. Fəxr edir və fəxr edəcək. Bir el ölkəsi ova-ova dolaşır. Oğullarda eytibarı görəyiz. Dərə keçir, dərə götür, dağışır. Zirvədəki əyri qarı görəydik. Şimdi dağı gəzəydik yorulunca, baş keçirdik sarf tərə boyunca, su içəydik çeşmələrdən doyunca, o yüydəki bulaqları görəydik. Dolaşaydı qara qaya başına, bir qalxaydı vaxtaqlının qarşına, Dərmaşay Dişan deyənin başına Sərxan gördü, oylaqları görəydik. Köç qalpaydı İmamalı ölənin yanından. Köçüm qalpa İmamalı ölənin sağından. Yol gedirdik Kərvananın yanından. Kərvan sara Qızıl Hacılı dağından. Əlçatmayın yaylaqları görəydik. Gör o gün olsun ki, belə bir tədbir baş keçdin özündə də. Qarabağımızın üçlərinin özündə də sözün belə tədbirlə keçirildi. Çox sağ olun. Bir daha tədbir. Görməli xanımlar. Görməli xanımlar. Görməli xanımlar. Mən Səadət Qıdanı görəndə borç alma halı borç alma halı salam. Səadət Qıdanı görəndə Fran evlərini görürəm. Fran evlərini salam. Səadət Qıdanı görəndə Azərbaycanı görürəm. Azərbaycanımıza salam olsun və bütün burada oturanlara salam olsun. Və mən bu günləri Azərbaycan millətinin, borçalı millətinin, bütün Türk dünyasının gözü aydın olsun deyirəm ki, Cəbrayilə Füzulini almışıq və həmin
yoluna qələbədən xəbər yazmaq istəyirəm. Neçə-neçə əsər yazmaq istəyirəm. Yazılmayan əsər yaz, qələb. O yazılmayan əsər qələbə müddəsi, xəbər müddəsi gəlsin ki, Azərbaycanımız bütövləşdi və bizim Azərbaycanın dalğası Şuşada, Qarabağda dalğalanır. Heç olsun Azərbaycanımız. Təşəkkür edirəm. Həm də yaslaş parkına da Dərviş Osman Borçalıdan zəng vurmuşdu. Tüm borçalılar adına, öz adına sizi Sadət xanım təbrik edir. Bu gün sosialı təbrik edir. Həm də bu Qarabağdakı məsələyə hazır təbrik edirsə salamla gəlir. Deməli, Qarda xanım. Əziz iştirakçılarım, hamısınız salam sayıram. Mən Borçalı elini görəndə nəyəsə onlarla fəxr edirəm. Valla, onlarda elə gözəl birlik var, dillərində şirinlik var, gözlərində birlik var. Səadət xanımda görəndə adam elə bil ki, onun üzünün nurunu görəndə sevinir. Səadət xanımı Azərbaycanın söz ustası adlandıra bilərəm. Səadət xanım öz bal pətəyinin şah ağrısıdır. O öz pətəyinin şah ağrısı kimi güllərdən seçir dənə-dənə, dənə-dənə. O sözləri dənə-dənə muncuq kimi, mirvari kimi üzənmiş şairədir. Səadət xanıma bir dəfə dedim ki, mən onu çoxdandan tanıyıram, orası bilir də. Deməli, büyük bir tədbirdə dedim ki, Səadət xanım, sizi el aşıq bilir, saz çalan bilir. Dedi ki, yox, mən saz çalan deyirəm, dedim, öyrənmir ha. Dedi, öyrən, mənlik də öyrək, vabşi mənlik də öyrək. Amma dedim, Allah hamd olsun, nə qədər deyirəm ki, saz çalan deyirəm, aşıq da öyrək, deyirlər, yox, aşıqdır. Səadət xanım öz şiirinin aşiqidir. Azərbaycan elinin aşıqıdır. Öz pətəyini şah arısıdır. Mən bunu elə bu qısaca bir kəlmə ilə deyə bilərəm. Ürəkdən təbrik edirəm. O gözəl şeirlərimiz aparlı olsun, kitabımız aparlı olsun. Çox sağ olun, minnətlərim. Aşıq soruşanlar, ben aşıq yox, aşıqdır, aşıqdır. Aradaşım, bağışıq adını görürüm. Mənim çox da olur. Daha şeyləm elə, diqqət edən mənizə işləsin. Şuşalı olasam, şuşalı olasam. Bugünkü tədbirdə belə bir tədbirdə söz verirsəm. Həm mənim üçün günahlarım, mənim, həm sizin üçün günahlarım ki, mənə söz verməyəsin. Mən əvvəla nə demək istəyirəm? Bütün xalqımızı mən çağırıram İlham Əliyev ətrafında sıx birliyə. Allah prezidentimizi qorusun. Allah müdafiə nazirimizi qorusun. Yolumuzu qorusun, xalqımız qorusun. Tökülən o hər qanın, o hər qanın damlasına mən qurban olum. Bugün Şuşa uğrunda mübarizə gelir, inşallah qələbə bizim var. Mən arz edirəm, bu insanları mən Şuşada qarşılıyım. Arz edirəm, tam Şuşa yığılsın. Şuşada görüşək, mən onu arzu edəm. Səadət xanım, mən sizə nə deyirəm? Adətən qədər bir söz oldu, bizə şair, şairin haqqında danışmağa soruşmaq lazım deyil. O şair kimdir, nə yazır, nə yaradır, onu soruşmaq. Şair özü əgər bacarlı varsa, onda şairin umuzu varsa, bilməli ki, o birisi şairlə nə demək istəyir. Şairin... Sən demə, şair də orada yararmış, pərvanətdir asla şair olarmış. Duyu ilə baş-başa qalandı şair, məhəbbət şəhərində yanandı şair. Mən sizə arz edirəm, o sizə sevgi şəhərində yanasınız, sizə kəfər qismət olmasın, sizə uğur arzu edirəm. Gözlər yaradıcılıq arzu edirəm, arz edirəm siz yazılarınızı Şuşaya əzədirəm, Şuşada deyəsiniz. Mən siz borçalı olduğunuza görə, borçalının o Azərbaycanın bəxş etdiyi oğlu dahi şahidimiz Zərbxan haqqında mənim bir yazım var. Onu desəm elə bilərəm, siz məndən razı qalarsınız, hamınız da sağlı sağlı ol deyərsiniz ki, fərqi yox yox. Ya sizin haqqında yazın, ya Zərbxan mənim haqqında yazın. Allah ona rəhmət edəsin. Biz deyilmədə Zərbxan.
Şeiriyyət aləmində bir zirvədir Zərif xan. Şöhrəsinə yağırdı poeziya hər zaman. Məhəbbət Saqqulaq dəhkələrindən süzürdü. Cilalayıb sözləri sətirlərə düzürdü. Təbiyyətdən zor qalıb çağlayanda coşanda. Dərdinə məlhəmdir, sal da sözü boşanda. Dədə qorduq yolunu olmuş hələ yolcusu. Alnı, nələskərin, burnun davamcısı. Allah kuruldu da oldu, böyüklük dünyasına. Yunus Emre'den dedi, üstü kurmanasına. Hüzuridən, Vakıfdən, Nebati'den yazırdı. Onların sırasında məzarını qazırdı. Zərimxan köç etsə də çarəsli dərdlərindən. Düşməyəcək heç zaman xalqımızın dilindən. Düşünməyək yumur Zərimxanın gözləri. Dünyaya bir baxış da onun mənzum sözləri. Ruhu dolaşacaqdır, savalanır, səhəndi. Uçurub dağılacaq, arazda səddi, bəndi. Təbrizdə qovuşacaq şəhriyarın ruhuna. Fəryadı qoşulacaq bu millətin ağına. Bakıdan İravana, Dərbəndə yol açacaq. Şuşada xarı mümkün pərvazları uçacaq. Azərbaycan torpağı vahid bir ad olacaq. Zərimxanın ruhu da bax onda şad olacaq. Təbrizdən gələn qardaş mənə bir dilək yedir. Unutma, gələn dəfə bir olmuş torpaq gətir. Zərimxan məzarının üzərinə gəl səfək. Təbrizin torpağında Bakının gülü məkək. Amma bugün Təbriz haqqında danışmaq hələ yersizdir. Arz edirəm Şuşanın torpağında. Şuşadan torpaq gətirək Zərimxanın qəbrimizə səfək, ruhu şad olsun. Sağ olun. Müsbətdən adlı şeyl olmaz. Deməli, Hüseyin ham yormu həm də, onun adını Hüseyin, çünki danışan dinləmir ki, söhbət edir. Başlayır, yavaş-yavaş, sadə tanış var gəlmək. Amma qarşı yaşı təmək. Adı, gəlçin, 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 yəni görə də vəziyyətdə bura gəlmişəm.
nə şeyi demək niyyətində deyirəm. O xanımın sözün əsasında gəlməyəm. Bu da cəzmayara edəmiyorum. Bəli, şairliyin nə elmi bazası var, nə akademiyası, nə də ki məktəbi var. Onun mayası ilhamına yoxdur. Bu ilham kimdə varsa, tez-tez özünə mürüzə verəcək, varlığını ortaya qoyacaq, xalqın millətin məsulunu çəkəcək. Buna bəzən Allah mövzusuna deyilər. Allaha bağlı olan hər bir işləri istədən bacarıq sənə ağıl və düşüncə ərəz olmazdır. Verilər daim vətənə, duyğulu, el məhəbbəti bu yaratmaq işləri yaşayırlar. Elə insanlar şairlik sənətində də yaşamağa qabarı şəkildə görəcəkdir. Hiç arzularını və duyğularını gələk alaraq, qeyizə yapmaqlarını çevirir və ətrifə sədələyir. Saadət burada çoxlu okucular tərəfindən sevilə-sevilə okunan yüzlərlə şehir var. Şehirləri demək olar ki, hamısı fəlsəfə, iki baxımından gəlir daha çox etkir. Müracir həyatda iştimai baxışı və ələləri tərəfli verir. Saadət hamı dəyərli insan kimi də yüksək keyfiyyətlərə malikdir. Bunun adı söhbətdən belə sürücək qalışırsa, adamın yanında yaddaşına ələdiyə getməyə çalışır. Saadət həmini və xeyir qalışsanım. Saadət tam mənalı üzrümü yaşayan, görkəmli, hər kəsə özək olan nümunəli bir ailə başlayır. Onun uzaq görənliyi bugün, onun yüzlük insan zirrəsində ucaqdır. Saadət hanım dəyərli ana örməkli hanımdır. Həqiqətən mən Saadət hanım çox sevirəm və yanaşıqlar və şəxsi həyatında yeni-yeni uğurlar arzulayıram. Saadət hanım, mən çox sevirəm və onun sinə dəftərinə, onun müdürlüyünə baş əyirəm. Allah canını insan edəsin. Bu borçalların birliyinin də uyğunuyan. Bu borçallar həmişə bir-birini dəstəkləyən, bir-birini tutan gözəl yoldaşlar. Mən sadəqdan qədərdir. Deməli, başım aldım. Başım aldım. Bu da gələn qədərlər var. Qədərlər var. Güney Azərbaycanın gözəlidir. Mən səhəm gəlidim. Sonra qədərlər sürdülərsa, desin, böyük amiyyət. Uzaqdan gəlmələrinə görə heç olmasa mən də bir şəfə danışa bilərəm. Birinci, orada oturmuşam, qəlbdən hamını dinləyirəm. Borçalı, borçalı sözləyirik. Mən elə belə deyə bilərəm ki, borçalıda Saadət xanımın nə qədər sevdiklər, təbrik edirəm. Bir, bu yollar açılanda, o Tayfuslar yolu açılanda, mən bir zaman gələndə məsələn, ana müəllim yaxşı qarşılamışdı. İki şəhət olacaq. Gələndə hamısı belə bu yazıcı şairlərimiz göründü. Xanımlardan mən o qədər az gördüm o zamanlar. Sonra Gülara basının timsalında Saadət xanımla tanış oldum. Birinci dəfə belə olmuşdu gələndə. Sonra bu kərə mən Təbrizdən yox, Kanadadan gəldim. Bir gün gəldim, istəyirəm, nədir deyərlər, Şərq müəllimi ilə, ana müəllimlə görüşəm. Yenə Saadət bu yarası gəldi. Mən Saadət xanı elə o necə görəndən bəzə həməşə sevmişəm. Bizim gözəl şairəmizdir. Mən Saadət Rübiya öz adı ilə həm qafiyə Saadət arzu edirəm. Arzu edirəm ki, günlərimiz elə gəlsin ki, Saadət Rübiya nəcə deyərlər, körünü istəyən kimi bu bizim o torpaqlara da deyib gəlsin. Sağ olun, təşəkkür edirəm. Burayı da söz qalan olmalı ki. Buyursun, mən soruşuram. Tamam, qaldırmaq lazımdır. Demək, adamın sözüm var, buyur. Çox sağ olun deyirəm. Əvvəla üzr istəyirəm, sosial medyalarla bizə çıxış elədiniz, yaşım çox az olsa da. Lakin Saadət Rübiyanın yeni bir gənc olaraq sənin qəlb kimliklərdən insanlardan biriyəm. O şeylərin üzrünü çox böyük zövq aldım. Və ikisi bir şey gəldi demək istəyirəm, gecələr şeyə işləyirəm. Yoxsun köman, dəftər qələm neyim var? Sənə verib dünya qalib edirəm. Etibardan qalan oldum bir aləm, aylar illər yola sanıb gedirəm. Baxar dedim, aldı boran qar mədir. Könül verdim, bu deyilədi yardır.
Dost söylədim, atdı bir qar mənim. Külüngümü daşa çaldı. Nə varlığında, nə pulunda gözüm var. Deyil mənim dünya boyunda sözüm var. Çox çıxıb ki, çıxır saldığınızım var. Ürəklərdə xəbər edin. Sağ olun, deməli, əli dostlar, hamınız bir dinlədik. Məncə, ürəyində gələ sözlü olan varsa desin, sonra Eşəs hanım əli öpürməsin. Bir mənə götürüyorum. Əgər yoxsa da, sözlü və əli xəbər edin. Sözü var mı? Şəhət hanımın sözü var. Nə danışırsınız? Yaxşı, yaxşı, qalq. Çağırdı, dəvət elədi. Elə orada mahnı ilk dəfə oxuyan kimi o, xeyr başı tutur.
bu Hacı xanım Qonçalın anası, baş keçinizin anası, qutalar qutası kimə xeyirlə verirsə onun işi ondan olur. Mən də bir üçgünüsü təbrik edirəm Aysələrdən. Elə mənim də ki, haqlar elə sizə ilə. Şunu Allahınız ilə. Allah sizə var eləsin, Allah sizə ürəyin istədiyi qədər ömür yaradır. Sağ olun. Çox sağ olun.
var olun, vallah mən kim idim? Allah Taala deyir, bəndəm, sən özünə sual deyirsən, kimsən, səni mən xərləyəmişəm, mən yaratmışam. Mən kiməm siz olmasanız, mən kim idim el olmasam, ellərimə qurban olun. Məni buta eləyən ellərimə qurban olun. Bir qətrə göz yaşından bir damla uman sevinç verən Allahıma qurban olun. Sizlərə qurban olun, dostlara qurban olun. Sultan xanım, səni yaradan Allah'a qurban olun. İnanın, mənim poeziyamda, qadın haqqında yazdığım şiirlərin şah əsəri Sultan xanım. Yəni ki, o qədər mənəvi dayaq, o qədər mənəvi dayaq olur ki, tək mənə yox deyil, bütün yaradıcı insanların kim, harada adı çəkilərsə Sultan xanımın önündə olmalıdır. Teyman müəllim, belə Şuşa boyda, Cıdır düzü boyda, Qarabağ boyda, sevgim, sayğım sana tükənməzdir. Allah səni var eləsin, mən səni o qədər çox istəyirəm, and olsun Allaha. Bir peyğəmbər kimi, bir imam kimi sizi çox istəyirəm. Hamınıza dərb minnətdarlığımı bildirirəm. Nə deyim vallah, nə deyim? Sən mənim bu dünyada yerim göyüm Azərbaycan. Dəli külüm xan arazım göyçə gölüm Azərbaycan. Yolun izin oda sarı, ateş yağan oda sarı. Yağın çəkib od basarı, necə gülüm Azərbaycan. Yaralarım düzüm düzüm, dözəmmirəm, yoxdur düz dözüm, oyluqdur iki gözüm, necə gülüm Azərbaycan. Bitirmişəm Qarabağı, torpağında gəzir yağı, nə vaxt atan deyim ağı, çıxdı külüm Azərbaycan. Qaytar gedən torpaqları, yandır sönən ocaqları, ellərə həsrət davranı, gülər gülüm Azərbaycan. Rahat ölüm Azərbaycan, rahat ölüm. Ya Rəbb, sana dua edirəm, bayrağımız Qarabağda, bayrağımız Zəngilanda, bayrağımız Zəngilanda. Türk dünyasını, Türk dünyasını duyuram. Yaşasın Türk Azərbaycan bayrağı, hoşça. Dərs edirin, könlümü yalqan eylədi. Dost doxu bağrımı alqan eylədi. Yar məni həsrətə qurban eylədi. Zülmət gecələrə açıl dam dedi. Ellərə qurban al. El utanmıyor. Tikildi köynəyim daş iynəsindən. Keçdi düymələri daş ilməsindən, bağlandı yaxası daş düyməsindən, bət kərəm eylədi dərdə yan dedi, ellərə qurban al, el utan dedi. Geyməyə al yaşıl donum olmadı, evimdə urbalıq unum olmadı. Nə dedim ay Allah, mənim olmadı, xanımlıq taxtında sənsən xan dedi, ellərə qurban al, el utan dedi. Yuh dedim, bağrımın başı göynədi, el dedim, dağların daşı göynədi. Ağladım, gözümün yaşı göynədi, duyanlar dərdimə dönüb can dedi, ellərə qurban al, el utan dedi. Süzüldüm, saf oldum, el diləyindən. Həmşə kənar oldum, nadan kələyindən. Gözlərdə ucaldım haq diləyindən, adım saadət idi, qal nişan dedi, ellərə qurbanam, el butam dedi, ellərə qurbanam, el butam dedi, ellərə qurbanam. Gracias.